Bien. Yani freelance'lara çalışın dediğim için uşaqlar götürün. Mütləq götürün hatta. Çünkü elinizde ne kadar elə işler olsa, sizin gidip bak bu dediğiniz şirketlere gidip satmağınız bir o kadar rahat olacak. Çünkü elinizde bir şey var artık, bir şey yazmışsınız. Demek istediğim odur. Yani o işleri hem her zaman götürün. Hem potensialınızı artıracak. Çünkü farklı işler göreceksiniz diye, farklı kodlar yazacaksınız, farklı problemlerle karşılaşacaksınız. Mesela odur. Hani kaçın beni, öyle şey gördüğünüz anda götürün. Yaxşı mı? Belə. Geçen defa dersi düzdü, danışmıştık ama yine sıfırdan geldi. Deməli, HTML, birinci HTML nədir onun hakkında danışmıştık. HTML uşaqlar, açılımına baksa, düzdür, mən çox da tərif xoşlamıram, bu arada indiden deymişsə uşaqlar, yani, net bir tərif xoşlayan bir istəyir. Mümkün mərtəbə kod üstünə edilir, her zaman. Ama arada bəzi şeyler var ki, tərif olmaz, tərif kim deyilir ki, adınızda baksın. Yaxşı. Ama misal, HTML nədir, çox da düzünü deysem, belə uşaqlara gəndirəm, ama ilkin variantda bir məlumat yoxdur deyə, HTML nədir, az çox bilmək lazım. HTML bizə belə çevirsək, hypertext, yəni bizim dildə əslində ingilisindir, açılmışı belə deyilir, hypertext, markup language deyilir. Təbii bizim dildə nədir? Yəni burada metin, o markup, yəni işarətləmə deyilir. Bir işarətləmə deyilir əslində. Və nə işə yarayır? Bizim web saytları hazırlamaq üçün. Süni bir dildi, web saytları hazırlamasını istifadə olunan süni bir dil, işarətləmə dili. İşarətləmə dilləri nə işə yarayır? İşarətləmə dilləri, yəni bizim mətnlərimizin formatını, görünüşdə necə görünəcəyini, tamam, və yaxud da ki, ortalıqda bir media var da, yəni bir şəkil ola bilər, bir video ola bilər, bir səs ola bilər, onu orada yerləşdirməyə imkan verən bir dildir. Tamam. Bu proqramlaşdırma dili deyil. Yəni, bunu keçən dərsdə zaten demişdik. Proqramlaşdırma dili deyil. Bu, işarətləmə dili sadəcə olaraq. Yaxşı uşaqlar. Yəni, bunun proqramlaşdırma dilləri ilə HTML-i qətiyyən qarışdır. İşarətləmə dildir və statik dildir. Statik, yəni, keçən dərsdə zaten demişdik. Nə şey, nədir bu? Sadəcə olaraq deyək ki, etiketi yazdıq, içində kontent yazdıq və bitdi. Sabitdir, dəyişməzdir. Yəni, nədirsə kontentdə elə də qalır. Ona görə də biz bunlara deyirik statik dillər. Böyle, yani HTML kimi farklı dillərdə var. Misal üçün, bundan əvvəlki dövrdə XHTML deyilən bir işarətləmə dili var idi. XML dediğimiz, misal üçün, gələcəkdə işə girdiğiniz zaman qarşılaşacaqsınız bu cür işarətləmə dillərinə. XML deyilən işarətləmə dilləri var. Misal üçün, bunların hamısı vəzifəsi budur. Var olan dokumentasiya nədirsə, o dokumentasiyadakı məlumatların formatını, görünüşünü təyin edən işarətlərdən ibarət bir dillərdir. Bunların hamısı fərqi yoxdur. HTML'de sırf web için olan, yani webin görünüşünü təyin edilen işaretleme bilir. HTML'de işlemek istediğimiz zaman ne inirik? Bir tane bizim .html yoluna sahip bir faile ihtiyacımız. Yani misal üçün, ne zirki text faile için göstereyim. Text faile .txt ile bilir. Veyahut da ki, Excel ile işleyirse, .xls ise, düzdür mü? Yani her birinin özüne ait bir yolu var da. Həmçinin HTML işləmək istəyiriksə, onun da öz yolu nədir? .html-dir. .html-dir, hər hansı bir fark. Bura mənim indeks yazdım, bura siz fərid yaza bilərsiniz, lüqar yaza bilərsiniz, yaxud home yaza bilərsiniz. Fərqi yoxdur, yəni ad, mən prost indeks yazmışam. İstənilən adlandırmanı verirsiniz, sonra .html-dir. Başım. Və təbii ki, failların adını yazan zaman, sırf HTML-dən söhbət gedir burada. Çalışın, bu failləri boşluqla falan yazın. Yəni, başqa çox simbollardan istifadə edin. Uzağı bir nə işlədə bilərsiniz, onu istəyin. Ya sırf sözdən ibarət olsun, ya da 2-3 söz var deyə bölmək istəyirsə, ya altdan xətlən olsun. Altdan xətlən olsun, bu qədər. Yəni, faillərin adını boşluqlarla, nə bilim, əkşarəsi falan verilmək, çox da belə şeyləri yazmayın orada, yaxşı olar. Yəni, mümkün mərtəbə belə yazı ilə yazın. Yaxşı mı? Belə. HTML failini açdıqdan sonra artıq biz bunu ne edirik? Salam. İlkin yazmalı olduğumuz kodlar var ki, bu kodların vasitəsilə biz artıq bildiririk burada. Yəni biz HTML dokumentasiyasında işləyirik.
Onun üçün birinci mərhələdə bütün HTML dokumentasiyalarına baxsaq, bu gördüyünüz uşaqlar doc.html yazısını yazdırdığında kiçikdir. Nida işarəsi doc.html böyükdür, bitdi. Hər zaman HTML dokumentasiyaların üst hissəsində, yəni birinci sətrində bu olur. Yaxşı mı? Bu, zaten adı üstündə doc.tag, yəni document.tag-dan gələn şey. Dokumentasiyanın tipini bildirir ki, HTML. Bu, HTML 5 ilə gələn. Amma bundan əvvəl biz dediyim kimi HTML 4 ya da XHTML biz adlandırırdı. Amma XHTML-də isə biraz fərqli idi. Hətta onu istəyirsiniz, sizə görürüm. Burada varsa sizə göstərim. Baxın, bu XHTML-də belə idi. Aha, bunu vermədim. İhtimal ki, verməyəcəkdi. Çünki o çox verməyəcək. Gəlin onu internetdə baxaq. Böyük ihtimal artıq onu yığışdırıblar. Yəni, çox uzun bir sintaksa sahib. Yenə orada doctype təbii ki var idi, amma nəm XML oradan bir URL yazılırdı falan. Yəni, çox uzun bir sintaksı var idi. XHTML görək tapa bilsək, taparıq, tapa da bilməsək. Canlı sağ olsun. Aha, baxın uşaqlar, burada gördüyünüz, ya bunu kopyalayaq. Yəni, bundan əvvəl bu şəkildə idi. Yəni, biz bunu yazmaq istəyirdiksə, bu şəkildə gedib bir çox uzun bir sintaksı üstə yazırdı. Yəni, bu da onu bildirirdi ki, yəni bizim dokumentasiyamızın tipi nədir? Bizim HTML. Amma təbii ki, dediyim kimi, HTML 5-dən sonra, yəni bu olduqca qısaldı. Yəni, bizim orada artıq sadəcə gedib doctype, doktor ve HTML yazmamız bize bəs edilir ki, təbii ki, dokumentasiyanın HTML dokumentasiyası olduğunu bilir. Bilim ki, hər zaman onun üstündə yazmaq lazım. Təbii ki, biz hazır pluginlər işlədəcəyik də, yəni çox da onu əlinə yazmayacaq əslində. Yəni, amma ilkin versiyada yəni, bunu əliniz öyrəsə yaxşıqdan, ən azından o sizin yaddaşınızda qalacaq ki, tamam, üst hissədə bu hər zaman olmalıdır. Yaxşı mı? Bu etiket deyil. Yəni, birinci növbədə onu deyil. Yəni, HTML ayıb bir elementdir. Sadəcə, dedim ki, dokumentasiyanın tipini bilir. İndi birinci növbədə bir şey yadda saxlayaq. HTML-də nələr var? HTML-in özündə bir elementlər var. Bütünlüklə dokument ondan ibarətdir. HTML elementlərindən və o elementlərin özünə aid olan atributlarından ibarət. HTML. Sintaksi bundan ibarətdir. Bu da yəni necəliyinə də baxaq uşaqlar. Keçən dərsdə də zaten demişdik. HTML etiketləri, elementləri əslində İki cür yazılışı var. Biri açılış və qapanış etiketi olan elementlər. Biri isə sadəcə açılış etiketi var. Fəsələ, bitti. Artıq onun qapanış etiketi olmuyor. İki cür olur. Bunlar da niyə görə var? Çünki bəzi elementlər var ki, onların mütləq şəkildə kontenti olmalıdır. Yəni, onun içində bir məlumat olmalıdır. Amma da bəziləri də var ki, onların vəzifəsi sadəcə olaraq bir məlumatı embed etmektedir. Bizim bilə olmayacaq ki, çevirmə var elmədin. Yükləmək kimi başa düşə bilərsiniz də, yəni onu oraya yükləmək. Hər hansı bir faydı, şəkil ola bilər, video ola bilər, səs ola bilər, tamam mı? Onu oraya elməd edir, yəni yükləyir sənəsi, tamam mı? O cür etiketlərlər ki, sənə, çünki onların artıq, dediyim kimi, yəni contentit, onlar content deyil, yəni onun contenti artıq yoxdur. Yaxşı mı? Ona görə dediyim iki cürdür. Biri açılış və qapalış olan etiketlər, biri isə sadəcə açılış olan etiketlərdən ibarətdir. Onlar da necə olur? Hələli yazıram bunu, təbii ki, uşaqlar. Belə bir etiket adı yoxdur. Yaxşı, burası da göstərmək üçün deyirəm sintaksı. Belə. Yəni, burada necə olur? Birinci növbədə açılış etiketi gəlir. Açılış etiketimiz necə olur? Kiçikdir işarəsi, sonra etiketimiz artıq hansı olacaqsa onlardan bunu keçəcək. Etiketimizin adı və daha sonra isə qapanış etiketi. Burada isə bundan bir dənə fərqli olaraq, burada slash işarəsi var. Slash işarəsini hər zaman öndə qoyur. Burada qoyur. Burada yerləşdir. Bunu yaddan çıxartma. Qapanış etiketləri hər zaman slash işarəsi etiketin adının önündə olmalı. Yaxşı mı? Bunu yaddan çıxartma. Və bu iki etiketin arasında isə artıq nə yerləşir? Onun kontenti.
içi. Yani içinde ne olacaksa artık onunla. Yani bunun içerisinde metin de olabilir, bunun içerisinde yeniden başka HTML elementleri de olabilir. Tamam mı? Yani bunlar bu şekilde gidebilir. Bu oldu açılış ve kapanışı olan elementlerin sintaksı, yazılış kartları. Bir de dediğim gibi, o kursundan diğeri de neydi? Dedim ki, sadece açılış etiketi olanlar idi. Orada necə olur uşaqlar? Orada isə etiketin adı gəlir. Və daha sonra isə slash koyulub və böyük işarəsini koyulub və bitdi. Bu isə, dedim ki, sadəcə açılış etiketi olan elementlərin yazılış sintaksı da belə olur. Yəni, bura təqdimə baxmayın, dedim ki, belə bir elementi yoxdur, sadəcə nümunə olaraq göstərdim. Və çalışdığım qədər ingilis biləcəm, uşaqlar. Hətta bəzən bizim belə çevirə bilməyəcəm. Çünki tam bizə tutdura bilməyəm. Bizdə çünki qarşılığı yoxdur bunun. Çünki bunu yazanlar bu adamlar, yəni həmən bizim için belə çevirə bilməyəm. Tag okeydir, yəni tag, bəlkə də etiket desə etiket anlaya bilər bizim gibi de. Yəni etiket deməkdən gələn bir şeydir aslında. Yaxşı mı? Bu iki sintaksi hər zaman yadınızda saxlayın. Yaxşı? Yazılış qaydasını yadınızda saxlayın. Çünki bunun hər hansı birini səhv yazsaq, misalcın bilə. Siz deyək ki, sadəcə açılış etiketi olan bir element işlədir sizə. Siz yetsəz bu slash-ı gedib də bunun önündə yazsaz, o zaman dokumentasiyanın standartlarının, yəni HTML dokumentasiyasının standartlarının pozulmuş olacaqsınız. Amma pozduğunuz üçün də səhifədə heç bir şey ya görünməyəcək, ya dümaq səhifə olacaq, ya da ki, görəcəksiniz ki, content ki var, ümumi HTML şeması ki var, açsınsınız browserda, o sürüşüb, elementlər hamısı bir-birinə qarışıb. İkisindən biri olacaq. Ona görə mütləq şəkildə bu iki standarda rəayət etmək lazımdır ki, dokumentasiya düzgün olsun və düzgün görəsindir. Yaxşı mı uşaqlar? Bu rəayətdə çıxartdır. Çünki avur uşaqlar da bunu test edirəm. İlk yeni gələndə hər zaman xətanı edirlər. Və yəni, misal üçün, deyək ki, götürürlər, açılış etiketini yazırlar, amma kapanış etiketi yazmaq yadırmacaq. Və yaxud da açıqlığını göstərəcəm də sizə buradakı iç-içə, dediyim kimi, elementləri yaza bilirik. İç-içə yazdığı zaman kapanış etiketini düzgün yerdə bağlamır. Misal üçün, düzgün yerdə bağlamadığı için dokumentasiyanın standartını pozur və pozduğunda da bilim ki, ya dümaq səhifə görür browserda, ya da ki, qarışmış bir struktur, şablon görür. Elə. Bu oldu bizim nəylərimiz? Standartda, sintaksimiz. Əsasən biz buna sintaks deyirik. Sintaks sözünü yadda saxlayın. Fərq yoxdur, hansı dili öyrənirsiniz, öyrənin. Onun özünə aid yazılış qaydaları ya da həmçinin sintaksı olur. Bu da HTML-in sintaksı. İndi, keçək yavaş-yavaş etiketlərimizə. Birinci növbədə, dediyim kimi, HTML yazmağa başlayırıqsa, ən növbədə birinci sətirdə olan həmin o doktorantı təyin edirik. Daha sonra isə uşaqlar, nə gəlir? Daha sonra gələn şey HTML elementimizdir. Bu HTML elementi bizim root, yəni kök elementimizdir, əsas elementimizdir, ya da buna deyə bilərik valideyn, ən üst valideyn, ya da super valideyn deyə bilərik. Yəni, ən üst valideyn elementimizdir bizim dokumentasiyada. Bunun, bu HTML elementinin də açılış və qapanış olan etiketi var. Bunun üçün nə edirik? Yazırıq yenə kiçikdir, elementimizin adı HTML oldu burada və qapanış etiketi. Qapanış etiketimizdə necədir? Yəni, kiçikdir, slash, html, yəni elementimizin adı, birə-bir eyni və böyükdür. İlkin növrünün sintaksı var. Açılış və qapanış etiketi var. Demək ki, bu kök element. Və bütün content fərqi yoxdur. Bu yazı da ola bilər, dediyim kimi, və yaxud yenidən html elementləri ola bilər. Onların hamısı bu html etiketinin içində olmalı. Yaxşı mı? Yəni, misalçın, yəni, növbət etiketlərində bir-bir keçək, onların hamısını göstərəcək. Amma təbii ki, elementləri biz yerləşdirdiksə, yəni hər şeyi hər şeyin içində də yazmaq olmaz. Bunun vaxtı gəldikcə bir-bir hər elementə çatanda sizə orada göstərəcəm təbii ki. İndi HTML-i yazmışıq, təbii ki, biz bunun içərisində gedib başqa elementləri işlədə bilərik. İşlədə bilərik, amma bu yenə standartlara uyğun olmaz. Standartlarımızı pozmuş olar. Çünki HTML elementinin özünə aid, biz buna deyirik çıldıranları, yəni uşaqları, özünə aid uşaq elementləri var. Biz yəni HTML-i açmışıqsa, mütləq onun içərisində həmən ona aid olan uşaq elementləri yazmaq. Yəni, bunlar da hansılardır? İki elementdir. Onun birincisi heat-dir. Bunun da yenə açılış və qapanış etiketləri var. Mütləq şəkildə, bu şəkildə yazılmalıdır. Bu heat elementi nə işə yarayır? Heat elementi bizim HTML dokumentasiyamızın meta informasiyalarının özündə saxlayır.
Şey akşam nerede bu meta informasyonu? Bunu buradan da bildiğimiz nerede meta informasyonu var şimdi öyle. Yani diyelim ki bir web sayfa daxil oluruz. Düzdü. Web sayfa daxil olduğumuz zaman ki Chrome bir tane açıq limoniyaya da baxa. Misal sadece Google'un özünü. Yani bu sayfa biz bir web sayfa google.com'a daxil olmuş. Orada bu bir web sayfa var. Həmçinin bunun hal-hazırda source kodunda yani HTML dokumentasiyası var. Tamamıyla HTML dokumentasiyası. Meta informasiya sizin bax pəncərə var. Bu pəncərədə gördükləriniz de, birinci növbədə bunu yaparsan. Burada gördükləriniz heading içində yazılır. Bu meta informasiya var. Birinci gözə çarpanı budur. Bak burada gördüğünüz, top barda gördüğünüz, yani nav barda gördüğünüz, bu başlık. Bak birincisi bu. İkincisi, burada gördüğünüz, bakın, icon görürsünüz, Google'un icon, düzdür mü? Buna biz deyirik fav iconla. Google'un fav iconu. Bu da bunun bir meta informasyonu. Google'a ait olan bir meta informasyadır bu aslında. Həmsini, Google'da aktarış edelim ki, deyelim ki, bakın, burada V2School deyilen bir şey aktarmışım, deyelim ki. Düzdür mü? Bir sayt. Həmin sayta Google'da baxdığı zaman, baxın, burada nəyi görürsünüz? Başlığı. Həmin web saytın başlığı. Həmçinin, baxın, burada kiçik hərflərlə yazılmış bir açıqlama var. Nəyəlisə. Baxın, o açıqlamada, biz onları təbii ki, vaxtı gələndə həmin etiketləri keçəndə biləcəksiniz, onları hazır gəlir. Baxın, burada həmçinin o hidin içində yazdığımız etiketdən gələn məlumatdır. Biz onu hiddə yazmışıq. Və o hiddə yazdığımız şey sonunda Google'da aktarış edəndə və yaxud sabah keçsiz, yandekisə də aktarsız fərqi yoxdur. Bu şəkildə görürsünüz. O meta informasiyaya baxır, sənin web saytını o şəkildə də yaddasan. Bu meta informasiyalarda, bax, bizə burada lazımdır. Həmin bu aktarış motorları ki var, bunlar dediğim kimi, Google ola bilər, Bing ola bilər, Yandex ola bilər. Bunların hamısına biz deyirik, Search Engine, İngilizcədən də bizim dilə də çevirsək, aktarış motorları biz bunlara deyə bilərik. Bunlar isə axtarış motorlarıdır. Baxın, bu meta informasiyalar bizə bax, bu həmin axtarış motorlarından bildirir ki, bu dokumentasiya nəyi ifadə edir, nəyi özündə saxlayır. Yəni, yox, bu şəkildə anlayabilir, tamam? Meta informasiya, meta sözünü anladıq, nədir şu an var? Həmin, baxın, bu hiddə də, dedim ki, o meta informasiyalar yazılır. Biri dedik, başlıq. Üzdür. Başlıq yazmaq üçün bizim title adında bir yenə HTML elementimiz var ki bu title elementi mütləq şəkildə hər zaman head elementinin içində olmalı. Yəni bu title-ı götürüb də sadəcə HTML-də yazmır. Ya da indi başqa etiketlər keçəcək orada yazılır qətiyyən. Bu title işlənə biləcək yeganəyə bu head etiketinin içi olmalı. Bunun standardı da bu. Yaxşı şanlar anlaşılır. Hani görsün. Yəni mən bunu götürüb HTML-də yazmam. Ona görə deyirəm. Hər elementin də özünün işlənmə yerləri var. Yani biz onu götürüb də dokumentasiyada hər yerdə yaza bilmək olmaz. Yazacaqsınız ekranda görəcəksiniz. Amma görmək o demək deyil hər şey düzgün. Yaxşı, ona görə bunları hər zaman yanınızda saxlayın. Tamam uşaqlar? Belə, title deyək ki, dərsimiz neçədir? Dərs 2 deyil. Biz də burada deyək ki, lesson 2. Baxın, indi mənim bu yazdığımı gedib açsaq. Açmaq üçün də hal-hazırda təbii mən Visual Studio-da işləyirəm. Siz açmaq üçün də nə edirsiniz? Gəlirsiniz, deyək ki, baxın, HTML faylım hal-hazırda buradadır, düzdür mü? Üstünə iki dəfə kliklesə, zaten gələcək browser-da onu açacaq, tamam? Üstünə, zaten orada fərqi yoxdur. Sizdə default browser-ınız hansıdırsa, Kafka-da HTML faylını yaratdığınız anda həmən browser-ın iconu burada görsənir. İki mən də Google-a hal-hazırda default deyə, ona görə mən bunu kliklədiyim anda gedib Chrome-da açacaq. Burada deyək ki, sizdə Firefox ya da Opera-dırsa, default-dır. Bizim gedici ona bir atı. Bunun fərqi yoxdur, hansı browser batır atsın, eyni şey anlayır. Yəni, HTML 1-dir və browser-da hansı bunu bir şəkildə anlayır. Eyni şəkildə anlayır. Yəni, hər biri başqa yox, anlayır. Yəni, bu standartda və bu standartda hamısında bir. Bütün browser-da açın bir. Qarşı. Softanın texnologiyasıdır. Belə, bilim ki, iki dəfə üstündə kliklədiyiniz anda hər hansı bir browser artıq sizdə hansıdırsa, gedici onda da açacaq. Və həmçinin, baxın, mən bunu source koduna baxsam, onun üçün neyin edir? Gəlirək həmən bu hissədə, Michigan South düyməsinə kilitləsək, bu panel açılır. Burada ingilis dilində yazılır ki, view page source, səhifənin source kodlarını görmək içindir bu. Baxın, açsam, bu hissəni yaddan çıxarım, bu məndə hazırda plugin onu uğratır, məndə Chrome-da extension var, artıq, yəni ona baxmayın. Amma yerdə qalan bizim yazdığımız kodlardır, birə-bir. Yəni, baxın, HTTP yuxarıda doktay, biraz yaxınlaşdırın, əkinlərimə görünsün. Belə.
baksak bak yukarıda yazdım. Doktor, HTML'imiz, HD'miz, bakın içinde title'ımız, onun içinde lesson tool'umuz. Çünkü bu sadece bende check extension'da çoğun gibi bıraktım, ona çok da bakmıyor. Ve sonra HD'ye bağlandı ve sonra HD'imiz. Gördünüz şu an. Yani orada ne yazmışamsa birebir o bizim source code'da da görülür. Yani orada yazdığımız şey istenilen istifadesi de artık görebilir. Yani bu tehlikeli bir şey değil. Yani görülmen normal bence. Bakın yani bizim orada yazdığımız title'ın içindeki şeye baksa yazmını aşağı edeyim. Bakın burada lesson tutmuş. Navbar'da hemen şeyi gördüm. Tamam mı? Dedim ki bu bizim meta informasyonumuzda. Fakat yani hitte yazdığımız şey bakın bu pencere aralığında yani görülmüş. Ama dediğim gibi de sadece biz ümumi browser'a baktığımız zaman o meta informasyon bir başlığı göreceğiz. Bir de favori göreceğiz. Bitti. Kalan yani o hitin içinden ne kadar etiketler ki var onları geçeceğiz. O yazdıklarımızı artık görmeyeceğiz. Yakışır mı? Sonra keçək növbəti etiketlərimizə. Növbəti etiketlərin etiketimiz bu da yenə HTML'in növbəti etiketimiz isə body etiketidir. Bu da yenə HTML aidir uşaqlar. Yəni siz body-ni gedib misalsın, heading içində yaza bilməz. Body-ni gedib title içində yaza bilməz. Olmaz. Peki. Body HTML'in içində yerləşməlidir. Yaxşı mı? Ve body ne işe yarıyor? Bəs yaxşı bu. Body etiketimiz şu anlar bizim artık görünen contentimizdir. Görünen her şey. Farkı yoktur. Vizualda görəcəyimiz, website'da görəcəyimiz neler varsa bunların hamısını biz body'nin içinde yazıyoruz. Ki tabii ki bizde növbəti bugün tabii ki çözüyor hemen etiketler. Onların hamısını görəcəyiz ki body'de yazacak. Ve şimdi body'nin içinde yazacağımız şeyler şu anlar dedim heç vaxt heat'de yazmamalı. İndi bir mesele var, heat'de yazsın veya dediğim gibi yerine. Onları biz vizualda görəcəyik. Yani şimdi onu yoxlayacaklar. Vizualda görəcəyik görmək. Ama görmək yine deyim, o demek deyik ki biz standartlarla deyik. Yox bir standartla, HTML'in standartını pozduk ki zaten gidip onu biz check edəsək, onu yoxlayan tool'lar var. O size orada xətaları çıxarırlar ki siz bunu getmişsiniz, heat'in içində yazmışsınız deyəcəksiniz. Bu yaxdan çıxarmayın ve... Şu. HTML'in, yani HTML elementimizin alacağı iki dənə çayda olur. Biri heat, biri isə body. Heat meta informasiyalar özündə daşıyan elementimizdir. Şimdi bunlardan biri title oldu. Body isə, dediğim ki, hemen o vizualdaki görəcəyimiz artık content nədirsə, həmin o contentləri biz body'nin içində yazırıq. Yaxşı şeylər. İndi... Gəlin birinci növbədə keçək başlıq etiketlərini keçək HTML-də. Bu başlıq etiketləri nədir? Başlıq etiketləri uşaqlar deyək ki bir web sayta daxil olub, bir xəbər saytına da daxil olar. Browser açmaqda. Hadi xəbərlərin birinə girək. Baxın, bu web sayt açdığımız zaman burada böyük hərflərlə görsünüz ki, bir məlumat. Bu məlumat, bu səhifənin, ümumi səhifənin başlığı. Yəni, bu nədir? Bildirir ki, bu səhifə bu xəbərə aid olan bir şeydir. İndi hər nəsə, indi hər nəsə. Yəni, bu xəbərə aid olan bir şeydir. Başlıqlar bunun üçün işlənilir. Yəni, həmin səhifənin nəyə aid olduğunu tam şəkildə bildirən elementlərdir. Tamam. Və bunlar birdən 6-ya kimi gedir bu başqa etiketləri. Yazılışı da necədir? Yazılışı H yazırıq. H-ni yazdıqdan sonra isə dediyim kimi birdən 6-ya kimi ki bunlar gedir. Sonra 1, 2, 3, 4, 5, 6 fərqli bir şəkildə yazırıq. Niyə 6 dənə var? Çünki bunların dərəcələndirilmə məsələsi var uşaqlar. H1 etiketi, yəni başlıq etiketi, həmin səhifənin ən vacib başlığı olduğunu bildirir. Yəni, və H1-i biz bir web səhifədə sadəcə bir dəfə işlədə bilərik. Çünki bir səhifənin iki əsas ana başlığı ola bilmir, düzdür mü? Yəni, bir xəbər var səhifəmizdə, onun məlumdur ki, bir ana başlığı olmalı, mütləq dərəcə. Tamam? İki ana başlığı ola bilmir. Bunun paralel. Və həmçinin də bu nəyə gətirib çıxaraq? Keçən dərsdə də danışmışdıq.
Boeing dediği olanı. Aktarış motorları neyini? Bizim web sitemizi gelip dayanmadı ama yani onlarda algoritmalar var ki bizim web sitelere gelip biz buna diri indeksleme yani öyle değil. Öz yaklaşını çekir kısacası. Ve öz yaklaşını çektiği zaman da inşallah bu etiketlere mutlak şekilde fikir verir. Başka etiketlerine mutlak şekilde fikir verir. Orada ne yazmış? Sizin yazdığınız oradaki content onun için vacibdir. Ve orada hey biri görürse, okey deyir tamam misalsın. Ne diyeyim? En ilkin versiyon. Her yerde biraz. Salam dünya. Üzgün. Google dedi. Bizim content'i. Aktardığı anda hey bire bakacağı. Hey bir de görecek ki salam dünya. Okey diyecek ki bunun birinci dereceli, mənə çatdırmalı olduğu məluma mesaj ya da ki bu salam dünyadır. Bu dokumentasiya. Tamam. Ve seni web saytını bu salam dünyaya göre yaklaşımda saxlayacak. Səhər deyək ki, mən gəlib Google'da salam dünya deyə axtarsam, sənin web saytını özünün yaklaşımda saxladığı üçün bu salam dünyaya göre gətirəcək sənin de web saytını çıxaracaq siyasını. Bu belə eləməz, sənin web saytını da tapmış olacaq. Tamam. Başlıq etiketlerin əhəmiyyəti burada. Və dedim ki, bu dərəcələndirilmiş şəkildə də belə gedir. Hey de dedim ki, əsasdır. Sonra isə gəlir hey 2. Hey 2 isə zaten dediğim kimi rəqəmlərindən bilinir. Bu ücret bizim ikinci dərəcəli bir başlığımızdır. Təbii ki dediğim kimi uşaqlar bu etiketlerin işlənmə sayıları var. Yəni hey 1 bir dəfədir, mütləq şəkildə bir dəfədir. Hey 2 isə maksimum 3 dəfə yaza bilərsiniz. Yəni 3 onun alt başlığı deyilir, ikinci dərəcəli başlığı. 3 dəfə yaza bilərsiniz. Hətta mümkünsə 2 dəfə yazılmalı. Yəni bir məlumatın, bir kontentin 2 ya da 3 əsas başlığı olmalı. Siz H2'ni gedib bir dokumentasiyada 7 dəfə, 8 dəfə, 10 dəfə yazmağınız düzgün deyil. Yaza bilərsiniz. H1'i də 10 dəfə yaza bilərsiniz. Yəni 10 dəfə gedin H1 yazın. Fərqi yoxdur. Bunu yaza bilərsiniz. Ancaq bu düzgün deyil. Yenə də deyil. Yəni bu HTML'in standartlarına uyğun. O HTML standartını qətiyyən pozmuşsunuz. Amma pozduğunuz şey, dediğim kimi, axtarış motorlarının standartını pozmaqdır. Ona göre de H2 başlığı, yani ikinci dereceli etiketimizi mümkündürsə 2-3 dəfə işləmə başlayalım. Burada da ne deyək, başlıq 2 deyək. Və həmçinin vizualda biz baxsaq uşaqlar bunlara. Yazılışında da görəcəksiniz ki, baxın, H1-i yazdığımız anda ümumiyyətlə başlıq etiketlerinin hamısında yazı qalın görür. Yani bu saat bu yazı əslində normasına göre görüntüdə qalın, qalın yazılış forması. Bizimle deyir bol, dayanmış olasın. Yani kalın yazılış formasında. Başlık etiketleri bu şekilde olur. Kalın yazılış da olur. Ve birden 6'ya gedene kimi de ölçüleri de başlayır kiçilmeye. Yani bir, en büyük formasıdır. Başlığın yazıda da aynısını göreceğiz ki en büyük formasıdır. İki, ondan biraz kiçik. Yani bu saat gelip H3, H4, H5 bu şekilde de yazsam. Görsünüz, yani birden artık altıya çatılan çatılma kimi kalanı değişmir. Tabi ki hamısında yine dediğim kimi kalın yazılışı olacak. Ancak ölçü tamamıyla değişmir. Burada hemen o markup language dediğim, o işaretleme dili dediğimiz şeydi. Görsünüz, orada ne demişti? Metinin formasını bildirir. Necə olacak web site'da. Bu sabah formasını bildiren birini gördüm. Bu bildirir ki, H1'i yazmışsın. E-bir'i yazmışsan sonra yani bunun forması bu şekilde, anlayış bu şekilde. Ve hansı browser'da açıştırsan tarihi yoktur, bu şekilde de görebiliriz. Tabii ki biz geleceğinde, biz CSS'i çeşitliğimiz zaman bunu değişebiliriz. Biz orada çünkü fontları keçecek ve her font o demek değil, onun bold yazılışı var. Çünkü fontlar olabilir ki ince formada. Onun qalın yazılış forması yoxdur, həmin fontun. Bizim o font dediğimiz şey de nədir? Yəni Word'də yazı yazmırıq mı? Word'də yazdığımız zaman orada Arial var, Verdana var, düzdürmü? Yəni New Times Roman var. Bunlar hər biri bir fontdur, font ailəsidir.
Biz özümüze ait fontanelerle işledebiliriz, sırf onlardan söylemek gerekir. Ve o fontanelerse dediğim gibi kalın yazılış forması olmayabilir. Bu mümkündür. Ve o zaman bu ince görünebilir. Yani bu değişebilir. Tamam ama dediğim gibi onu biz artık değiştirmiş sadece. Hemsinin bunun kara rengi dediği ki bir gün kalması. Biz bunu gelip seher bir gün yaşıl verebiliriz, başka bir renk verebiliriz. Ama onu dediğim gibi onu eline çek silsiz. HTML ise getiren HTML'de gördüğünüz o design ümmetle olur. Başına getiren. Düz, statik ne yazmışıksa onun browser'da biz buna diri yani initial style ve yani ilçin diyelim. Yani ilçin ya da default style. Yani ilçin stili. Çünkü browser'dan browser'a alabilsin ilçin stiller değişsin. Stil olarak değişsin ama. Yani çünkü misalsın Chrome'un fontu diye ki olabilsin ki Arial. Ama Safari'de atsanız diye ki Safari'de olabilsin ki özüne ait diye ki Safari font deyilen bir fontu var. Font değişebilir. Görüntüde bir tane siz fontun değiştiğini görebilirsiniz. İlçin versiyonlardan söyledik ki. Yani browser'dan browser uzak değişebilir şey o. Ama renkler büyük mü Ramsin'de kara renkli doğru. Tekstin renkli. Yaxşı mı? Belə, bunlar orada bizim başlıq etiketleri. Kısa yollar ne aranızda uşaqlar? Kompüterde kısa yollar bilirsiniz mi? İşletmişsiniz mi? Bir defa dərsdə yadıma salarsınız, ümumiyyətlə yani yadımda kalan kısa yollar neler varsa onları ayrıca deyelim, qeyd edersiniz ki o kısa yollarda yadda saxlamaq lazımdır. Səbəb, çünki maksimum dərəcədə kodu sürətli yazmaq lazımdır. Yani bu o demək deyil, başqasını işləyirsə yavaş yazar. Ümumiyyətlə kodu sürətli yazmaq lazımdır. Çünki sadəcə şirkətlərin hamısı agile metodologiyası dediğimiz bir metodologiyaya keçir. Bu metodologiya vasitəsində deyək ki, sizə bir həftəli bir sprint təyin edirlər. Bir sprinti bizim sevilmələr, neyse. Yol deyək de, iş bitirmeli olur deyək biz buna. Sprint təyin edirlər və bir həftə sonra o hər hansı bir task səfəri gördü. O taskı sizdən təhvil almaq istəyəcəklər. Düzdür. Siz nə qədər ləng işləsəz, yavaş işləsəz, o taskı çatdıra bilməyəcəksiniz ki, o sistem mənfidir. O sistem mənfidir, çünki sonda zaten rəhbərliyi edilir ki, ya bu işi işləyə bilmir, ya da ki, çox yavaş işləyir, bunun komandasını dəyişin, ya da mümkünsə müddətini uzatın. Ona görə, həm keyfiyyətli kod yazmaq lazımdır, həm də ki, maksimumlərdə sürətli yazmaq lazımdır kodları. Yaxşı, ləng işləmir. Uşaqlara mən deyirəm, mişqa ilə çox işləmir və yəni, necə şeylərdə. Deyək ki, bir şeyi kəsib başqa yerə yapışdırmaq lazımdır. Yəni, mişqa ilə eləmirdi, niyə sən bunu seçib, sağ düymə klikləyib, copy deyib, təzdən gəlib burada narasa paste edirsən. Yəni, Ctrl X var ya da Ctrl Z, Ctrl V var. Yəni, qısa şəkildə bunu sürətli şəkildə etkilsin. Tamam? Belə şeyləri ümumiyyətlə işlətmək lazımdır. Sonra, gəlin indi paraqraf elementlərinə keçək, HTML-də. Bu paraqraf elementləri də nədir? Yəni, deyək, adı üstündə zaten bir paraqraf, bir mətin, iki cümlədən ibarət bir mətini yazmaq istədiyimiz zaman işləyəcəyimiz elementlər deyək. Yaxud da deyək ki, bir sətir aşağıma düşmək lazımdır, sətir altına xətmi çəkmək lazımdır, fərq yoxdur. Yəni, bu cür şeyləri işlətmək istəyirsən, o zaman biz paraqraf elementlərini gedib işlətməliyik. Bu paraqraf elementlərinin ən ilkini zaten və ən bilinəni də P-dir. Onda yenə açılış və qapanış etiketi var uşaqlar. P yəni paraqrafdan gələndir. Və bunun içərisində mətnimizi yazırıq. Yəni düz mətin yazırıqsa, uşaq, ümumiyyətlə fərqi yoxdur, mətin yazırıqsa, yəni bunu gəlib də bu şəkildə yazmır. Yəni bunu proma götürüb, baxın, mən neyim, bunu götürdüm birbaşa body-nin içində yazıq. Bu, gənə deyirəm, vizualda görünəcək. Amma vizualda görünməyi bunun düzgün yazılış qaydasında olduğunu göstərmir. Yəni, əgər bir mətin işarətli, bir mətin varsa, onu mütləq şəkildə bir şeyin işarətliyim. Bir elementin içində qısacası o deməkdir, yaz. Əgər ki, bu dediyim kimi 2-3 cümlədən ibarətdirsə, tək cümlə də ola bilər, çox da problem yoxdur. O zaman gedin onu P-nin içində yaz. Yəni, keçəcəyimiz deyərlər ki, onların ən hansı birinin içində yazın. Artıq sizə hansı ehtiyac varsa,
Ama mütləq şəkildə bir elementin kontentində yazılır. Birbaşa body-də yazmayın həmin yazını. İnşallah. Belə. Və gedib baxsaq. Böyle şeyin burada mətni çıxır və sadədir. Yəni browserın default fontu nədirsə, həmin default fontdan bunu göstərir. Heç bir stil yoxdur. Heç bir stil yoxdur bu saat onun. Yine onu təbii ki CSS-ni dəyişə bilərik. Bu növbəti CSS dərslərində olacaq, onu görəcəyimiz. Amma ilkin versiyada təbii ki heç bir rəng verə bilmirik. Sonra P-dən sonra və P-də bir şey dediyim, misal üçün gəlin bir dənə görək, share tapa bilirik. Çünki onun üçün tamam. Baxın, indi burada dokumentasiyanın özündə sırf baxsa, dokumentasiyanın özündə görsünüz, yəni yazı alt-alta bilir mi? Alt-alta bilir. Amma P etiketinin içində yazdığımız anda, biz gedib vizuala baxsaq, vizualda heç baxa şəkildə yəni olmayacaq. Vizualda gedir. Ta ki, content hara qədər artıq, browserımızın adısı hara qədərsə, fərq edir. Yəni, bu yazı hara qədərdə gedəcək, sonra artıq keçid edə bilmirsə, yəni yoxdursa, bitdisə uzunluq, üçü wrap edin, bir aşağı salır cümləni boşluğu, hansısa bir boşluqdan və başlayın yenə altdan yazmaq. Yəni, əgər biz P-nin içində yazırıqsa birbaşa, yəni orada gördüyünüz, yəni dokumentasiyada sizin bu şəkildə yazmağınız o demək deyil, biz o da o şəkildə görmürüz. Etiketli etiketli, çünki dəyişən bilən bir şeydir bu uşaqlar. Bunu ancaq ya bir stil verməliyik bu şəkildə görürsün, ya da dedim ki, etiketlərin hansı birini işlətməliyik və P etiketi bu işə yaramır. Əgər biz bunu bu şəkildə görməyini istəyiriksə, bizim pre adında bir etiketimiz var. Biz bu pre-ni işlədərək gedib baxsaq. Baxın, artıq biz də orada necə yazmışıqsa. Baxın, burada hətta boşluğu belə qoyduq. Burada olsa boşluq var. Həmin oradakı boşluq, həmin dokumentasiyadakı boşluğu da götürür. Sonra necə alt-alta mı yazmışsınız deyək ki, alt-altanı da götürür. Fərqi yoxdur və bu şəkildə görsənir. Təbii ki, əslində biz çox da bu cür bir kontent olduğu zaman pre işlətmirik. Məntiqəli işlətmirik. İşin içində, çünki dediğim kimi də biz onu stillə deməliyik. Mümkündür ki, bunu stillə deməliyik. HTML-in ümidinə qoymaq. Bu heç də uğurlu görünüş deyil əslində. Niyə? Çünki bununla bunun arasında baxsaq görürsünüz ki, font fərqi var, yazı fərqi var. Hərflərin arası bundakı kimi sıx deyil bir yazı görürsünüz. Daha çox boşluq var. Fikir versin. Tamam. Həmsinin, dediğim kimi, mən buradan axı boşluq istəmirdim. Mən kontenti istəyirdim ki, sola, ən sola dayalı olsun. Ancaq alt-alt olsun. Bildim, mən deyim. Amma bu görürsünüz, buradakı boşluğu da götürür buraya. Ona görə, dediğim kimi, mümkün mərtəbə təbii onu keçirdik, amma pre-dən işlətmir bu şəkildə. Amma ən azından anlayış olsun ki, pre nə işə yarayır. Yaxşı, uşaqlar. Pre-ni daha çox, misal üçün, deyək ki, kod nümunələri verən bir web sayt var. Düzdür. Kod nümunələri yazıb özü üçün və açıqlama verir hər nədirsə. Məsəl üçün, biz həmən o kodları pre-nin içində yazırıq ki, o kod daha xoş görsənir onun içərisində. Yaxşı. Əsasən, belə şeylərdə işləyir pre. Yəni, çox da yazı, mətin falan onun içərisində yazmaq hələ mi? Sonra. Pre-dən sonra span adında bizim etiketimiz var. Bunun da içərisində yenə mətnlər yaza bilərik. Amma spanı... Aşağı-aşağı alt-alta atmaq üçün mü? İndi o bir yeri də göstərəcəm. Bir yerlə eləyə bilərsiniz. Amma məsələ burasındadır ki, o da çox da professional yanaşma deyil. Professional yanaşma CSS-dən stil verilməlidir. Yox, yəni dediyim ki, etiketi çox da BR ilə, belə deyim desə, mən ən azından bir kodun içərisində, bir HTML içərisində nə qədər çox BR görsən, mənə görə o həmin onu yazan adam bir o qədər aşağı səviyyədə biliyə sahibdir. Çox da işlədilmir, məqsədəsə. Yəni, ən azından biz işlətmirik. Yəni, çünki, dediyim ki, onu stillə eləmək lazım. Məqsəd, stillə eləmək lazım. Amma təbii ki, BR ilə də yaza bilərsiniz. Yəni, çünki dili verirlər. İşlədə bilərsiniz. Belə.
Ve span da uşaqlar, span da yine onun sayesinde mətnlər yerleştirə bilərsiniz. Ancaq P ilə fərqi var. Təbii bunu növbəti dərslərdə keçəcəyik. Tam olaraq orada tam anlaşılacaq bu nə demək. Amma biz elementləri işlədiriksə, elementlərimiz uşaqlar bizim əsasən iki səviyyədə olur. Biz bu iki səviyyə nədir? Biri blok səviyyə deyirik biz buna. Biri isə inline səviyyə deyirik biz buna. Blok səviyyə dediyimiz şey nədir? Blok səviyyə dediyimiz şey həmin element hansı kontentdə yerləşirsə fərqi yoxdur. O kontenti birəbir uzunluğunda bütöv tutur. Birəbir uzunluğunda nədirsə o kontentin görüntüdə o kontenti tutur. Yəni nə deməkdir ona gedək baxaq. Yəni məsəl üçün P etiketi işlətmiş. P etiketi bir blok səviyyə elementdir. Blok səviyyə bir elementdir. Və bu blok səviyyə element olduğu üçün baxın üstünə gəlirəm onun. Üstünə gəldiyim anda görürsüz kontenti birəbir tutur. Buradan taşı bura kimi tutur. Səbəb nədir? Çünki bu saat həmin P etiketi yerləşir body-nin içərisində. Body özü də blok səviyyə elementdir. Və blok səviyyə element olduğu üçün yenə birəbir ekran uzunluğunu bütövlüyünə tutur. Yenə səbəb nədir? Səbəb HTML-ə görədir. HTML özü də blok səviyyə elementdir. O da yenə birəbir ekranı bütövlüyünə tutur. Buna mərtəbə-mərtəbə gedir. Nə olur? Body bağlı HTML. HTML-in uzunluğu nədir? Tamam, o zaman body gelir, HTML-in uzunluğu qədər gelir. Daha sonra bizim indi P-ni yazmış. P harada yerləşdi? Body-nin sayısı. Gelir body-yə baxır. Ekran uzunluğu nədir? Dəyişə bilər, biz bunu dəyişə bilər. Amma hal-hazırda heç bir stil vermədiyim üçün birəbir yeni ekran uzunluğudur. Və birəbir ekran uzunluğu da olduğu üçün nə olur? P-nin də uzunluğu birəbir ekranla bir olur. Deyə bilərsiniz, burada boşluq var nədir? Oradakı boşluq əslində bu stil var. O stil də browserın bir üstündə gələndir, yəni biz verilmişik. Browser sadəcə olaraq o cəhə hal-hazırda stil təyin edib deyə, body-yə. Orada bir boşluq var. O stilin verdiyi şeydir. Ona görə biz burada təxmini bir boşluq görürük. Və biz bunun hər zaman CSS keçəndə görürsünüz, sıfır yazıq və sıfır adımız anda bunların hamısı itəcək. Mal-hazırda var deyə, yəni bunun buradan başlamadığını görür. Əslində olması idi, bu təm buradan başlayacaq. Bitəndə də həmçinin düz bu xəttin bitdiyi yerində bitəcək. Tamam? Bu oldu blok səviyyə. İndi bir də nədir? Bir də deyirik ki, inline səviyyə elementlərimiz var. Ki, span həmin o inline səviyyə elementdir. Inline səviyyə elementi isə həmin elementin içindəki kontent. Nə qədər uzunluqdadırsa, həmin elementin də ekranda tutduğu yer o qədər olur. Yəni, gedib baxsa, buna baxsa, bu ki, bu spanda yazmışıq, burada görürük, spandadır. Baxın, spanın özünə baxsaq, P-dən fərqli olaraq görürsünüz, ölçünü kontentin uzunluğu bu qədər olduğu üçün, yəni yazı qədərli deyə, həmin spanın uzunluğu bu qədər olur, bitdi. O ekranı tam tutamına yazıq. Bu, bunları dediyim ki, uşaqları, haradan gəlir? Bu, browserlardan gələn bir şeydir. Ki, hamısında da standartdır. Standart üstündə gələn stillər elə bunların. Ki, bu da inline seriyyə. Yəni, siz gedib Opera'da açsınız, Opera'da 5 vaxt blok səviyyə olmayacaq. Çünki standartda onun budur ki, spanın displeyi, yəni görüntü səviyyəsi inline səviyyədir. Təbii yenə də deyirəm, biz bunu stilini dəyişə bilərik. CSS bizə bu imkanı verir ki, biz onun səviyyəsini dəyişək. Blok səviyyəni inline-ə keçirə bilərik, inline-ə blok səviyyəyə keçirə bilərik. Bu mümkündür, amma sırf HTML-dən hal-hazırda danışdığımız üçün HTML-də bunu eləyə bilmərik. Browser bizə nə verirsə, bu da həmən o vəzifəni yerinə yetirəcək orada. Okey, inşallah. Və spanı daha çox biz soruşa biləsiniz, nədə işlədirik? Spanı çox da belə yazılarda işlətmirik. Spanı əsasən işlədəndə, deyək ki, ekranda bir ikon göstərmək istəyirik. Düzdür. İkon göstərmək istəyiriksə, o zaman biz gedib spanı işlədə bilərik. Əsasən belə şeylərdə çox daha uyğundur. Çünki onu dedim ki, yəni heç bir mənası yoxdur. Anlaşılan bir mənası yoxdur. Span. Sadə inline səviyyədə olan bir şeydir və ikon da nədir? İkon özü də yəni bizə ikon deyək ki, balaca bir şəkildir, düzdür? Həmin o balaca icon, balaca şəkil ekranda tutduğu yer qədər tutmağı bizə bəs edir. Yəni birə-bir onun uzunluğu ehtiyac yoxdur, kontent qədər olsun. Elə bir məqsədə də ehtiyacımız heç yox olmur. Onun üçün dedim ki, span kimi elementləri biz əslində kisələn işlədirik iconlarda falan. Çox da yazı içində yazıb. Bəzən yazı da yaza bilərik, o da necə ola bilər, necəsini istəyir. Misal üçün, biz vurgulamaq istəyirik ki,
qara sözünü deyək ki, nəsə ola bilər ki, mətndə qara sözünü vurğulamaqsa, amma vurğulama nədir vurğulama söhbət gedir. Sadəcə rəngini dəyişmək istəyir. Yəni qaranı bu qara sözünü mən burada deyək ki, qırmızı rəngdə göstərmək istəyir. Sırf qara sözünü. Və də arxa planı başqa bir rəngdə göstərmək istəyir. İndi bilmirəm mən hansısa bir şey. Amma həmin bu qara sözü, yəni hərfləri digərlərindən artıq fərqlənməsin. Nə ölçüsə fərqlənsin, nə yəni heç bir fərqliyi olmasın. Sadəcə olaraq bilim ki, ya rəngi dəyişsin, ya artıq qoyan rəngi dəyişsin. Məqsəd bu. Span bax orada bizim işimizə tam yaraya bilər. Çünki dediyim kimi də heç bir stil bu vermir. Heç bir stil yoxdur. Span içində həmən qara sözünü alırıq. Ondan sonra gedib ona həmən indi CSS-dən dizaynını dəyişdik. Sonra, spandan sonra gəlin paraqraf etiketlərində bayaq dediyimiz uşaqlar. BD etiketi ki var. BD etiketindən. Bu BD etiketi nədir? İngiliz dilindəki break sözündən gəlir. Yəni, qırmaq kimi başa düşəbilir. Qırmaq daha çox önəmlidir ki, başa düşəbilir. Break sözündən gələndir BD. Bu neyini? Bu BD deyək ki, bu sətirdir, hal-hazırda. Bir sətirdədir. Bunların hamısı bir sətirdədir. Düzdür mü? Mən bu BD-ni harada yazmışamsa, artıq həmən hissədə neyini? Sətiri bükür, qırır və bir sətir aşağı keçir. Aşağı. Gedib indi biz baxsaq yenə vizualda. Vizualdan görəcəksiniz ki, bu BD-ni qoymuşdum, bu yeri yerindən sonra qoymuşdum. Düzdür? Dokumentasiya. O görürsünüz, neyi nədir? Bükdü yazını, ya da qırdı yazını və bir sətir aşağı. Ondan sonra gələn nədirsə, o hər şey bir sətir aşağısı. Və BD-ni mən bu şəkildə nə qədər təkrar etsəm, ard-arda fərq yoxdur. Bir o qədər də sətir aşağı düşür. 3 dəfə, 4 dəfə, 10 dəfə fərq yoxdur. Nə qədər yazırsınızsa yazın. Bunlara baxsa, baxın, ard-arda yaza bilərəm bunu. Və yaxud da buradan əlavə də qoya bilərəm, fərq yoxdur. Və gedib baxsa, baxın, görürsünüz burada, boşluqlar var. Bunlar hamısı o BR-yə görə gələndir. BR-yə görə gələndir. Boşluqları qoydu. Burada deyək ki, bir dəfə də burada yazmışdı BR-ni. Bir dəfə də BR-ni burada büküdü aşağı. BR-nin vəzifəsi budur. Sətri bir sətir aşağı salmaqdır. Bir yerdə qırıb, bir sətir aşağı salmaqdır. Amma yenə də bilir. İşlədə bilərsiniz, amma çox da yəni, profesional yanaşma deyil. BR-ni necə bir yerdə işlədə bilərsiniz, onu deyim mən hazırlayayım. Mətnlərdə tamam, işlədə bilərsiniz. Mətnlərdə biz onu necə edirik? Biz bir əldən yazmırıq. Təbii bunu JavaScript ilə keçdikdə daha yaxşı anlayacaq. Biz bunu məlumat bir yerdə saxlayansa, amma /n dediyimiz bir simvol var. Harada ki, sətri bükmək istəyirik. O sətri bükmək istədiyimiz yerlərdə əmin o /n-i işlədirik. Və daha sonra isə deyək ki, düzdür, JavaScript dəsində onun üçün bir funksionallıq yoxdur da. Neyinirik? Qısa da replace deyək, yəni bir şey, simvolu başqa bir simvoluna dəyişmək. Biz gelir o /n-ləri dinamik şəkildə BR etiketində dəyişirik. Ki, mətindir və mətində büşülür də. Yəni, o da mətində haradan gəlir? Mətini deyək ki, biz heç bir anlayışı olmayan bir şəxsə verilmişik, admin panelindən əlavə edib. Düzdür mü? O da neydir? Dödür və bilmem bir sətirdən sonra bir sətir aşağı düşmək istəyir. Enter vurdu, düşdü aşağı. O enter vurdu və düşür aşağı saldığı anda /n-i o editor ora atır. Editor onu ora atır. Və biz həmən o məlumatı götürüb saxladığımız zaman bir yerdə o /n-lə bir yerdə saxlamış oluruq. Burada bir məsələ var ki, biz bunu vizualda göstərəcəyik. Tamam, bax, həmən vaxtı bəli, BR-ni, onu da biz yazmıyoruz, ha? Onu eləyən artıq dinamik proqramın özü olur. Tamam, o zaman BR-ni görə bilir. Ancaq, deyək ki, belə bir şey var, bir qutu var, qutunun içərisində iki yazı var. Biri deyək sizin ad soyadınız, biri isə mailiniz, düzdür. Siz götürmüşsünüz indi, bunlar alt alta yerləşir, ha? Siz götürüb ad yuxarıda, mail aşağıda düşsün deyə BR-i işlətmişsiniz. Yəni, addan sonra BR qoymuşsunuz ki, həmən o mail aşağı düşdü. Bu, qeyri-professional yanaşmadır. Yəni, bir front-end üçün qeyri-professional bir yanaşmadır. Çünki sən bilə-bilə BR-ni gedib ona yazmışsın. Yenə deyirəm, bunu sizə heç kimi durub deməz ki, yox, sən bunu niyə bilirəm? Yox, amma dediyim kimi də, bu mənə görə qeyri-professionaldır. Həmçin, mənim seviyyədə biri üçün də qeyri-professionaldır. Bunu stillə verəmək lazım. Mütləq şəkildə stillə verəmək lazım. Tamam? Yəni, çıxarmış olalım. Çünki
Düzdür, yine deyelim, browser'dan browser'a çıxdı, dəyişmir bu standartlar, ama bəzən ola bilər ki, elə browser olar ki, BDM'i, yani burada gördüyünüz bunun bir sətirli boşluğu çox böyük ola bilər. Sizdən çox böyük ola bilər, bir sətirin boşluğu BD'yə görə. Ve vizual heç də yaxşı görməyə bilər. Mümkün belə bir şey. Ona görə, mümkün mətələ biz HTML ilə o cür stilləri verməkdən qaçmaq lazımdır. Sonra BD'den sonra bir de bizim paragraflarda neyle gelir son budur. HR dediğimiz bir etiket var. Bu da horizontal rule dediğimiz bir sözden gelir aslında. Bu neydi? Bu da yeni harda yerleşirse bir sətir bükür. Bükməyini. Ancak bir de neydi? Altdan bir xətt çəkir. Xətt olur. Sərhət olur. Ki gelip baksa hazırda. Baxın o HR'nin yazdığım yerde görürsünüz bir xətt geldi bura. Bir sətir aşağı attı ve xətti koydu orada. Bu HR etiketi de vəzifesi budur. Buna divider da deyirlər. Ancak yine bir şey deyim. Bu etiketler düzdür. Mən deyəcəm. O bruşalara deyimdə biraz qaribə gəlirdi ki işlədilməyəcəksin. Niyə bilirik? Bunu deyirdi. Olmaz da, yani bunu mən sizə həqiqətən deməliyim ki, görə bilərsiniz HTML dokumentasiyasını, bunu görə bilərsiniz. O da harada görə bilərsiniz, deyək ki, biz növbəti dərslərdə bu etmalını keçirəcəyik. Description list dediyimiz bir anlayış var, açıqlama listləri deyək ki. Biz o açıqlama listlərində hər bir listdən sonra bir altdan xətt seçmək istəyə bilərik də, belə bir ehtiyac ola bilər dizaynda. O zaman biz gelip hemen bu HR'ni yaza bilərik. Peki açıqlamanı yazdıq, hatta HR'e koyduk, çeşitli növbət açıqlama, HR, növbət açıqlama, HR. Bu şekilde gedə bilərik. Buna dediğim gibi buna divider deyilir. Bu şekilde gedə bilərik. O zaman HR orada işlədilə bilər. Stillə ne deyə bilərik və yaxud HR ne deyə bilərik. Ona göre belə şeyleri yadda saxlamaq lazımdır ki, bilək ki, okeydir, belə bir şey var. Və yaxud da bəzən ola bilər ki, çox absurd bir dizayn məsələdə bu da. Dizaynda siz nə görə bilərsiniz? Bir xətt gedir. Bir xətt gedir. Və xəttin ortasında bir dördkünc qutu var. Dördkünc qutu var. O dördkünc qutuda gördüyünüz kimi bu sadəcə xətti var, içi ağdır. Və içində bir mətn var. Bir yazı var. Başlıqlar deyək ki, onun içində yerləşdir. Ola bilər ki, yəni belə bir dizayn qarşınıza çıxa bilər. O zaman da neyə bilər? HR-ni yazar və həmin o qutunu gətirib HR-nin tən ortasında yerləşdirib stil vasitəsilə yerləşdirə bilərlər. Yani o şekilde de bir dizaynı siz kiminsə yazdığını görə bilərsiniz. Yani deyirəm, əslində dizayn cəhətdən çox da məntiqli yanaşmalıyım, ama görə bilərsiniz de. Yani necə olurlar, adam juniordur, götürüb bu şekilde. BR-nə işləyib, BR-nə işlədiyi için OK komandayı qutudan alındı gedirəm. HR-nin tən ortasını yerləşdirirəm, OK tamamda bu dizayn hazır oldu, görürüm. Ama yani çox da profesional bir yanaşma değil, ama ola bilər, görə bilərsiniz. Yaxşı uşaq olur. Belə, bu da oldu bizim neyimiz? Paragraf etiketlerimiz. Burada gördüğünüz gibi, yani buna espri dediğim gibi yazıya xüsusi bir görüntü katmır. Yaxşı. İndi keçik formatlama etiketlerimizin. Yani adı üstünde zaten formatlayır. Bir metni, bir yazını formatlayır. Bu formatlama yani denemeyi nəzərdə tuturum. Yazını kalın göstermeye olabilir. Deyək ki, Word'də yazılır da italik olur, düzdür mü? Yani yazı əyri olur, düzdür mü? Biz onu browser'da da elə bir şey ehtiyac ola bilərdir. Tamam, o zaman onu italik göstərmək istəyə bilərik və yaxud da ki, üstünə xətt çəkilmiş şəkildə göstərmək istəyə bilərik. Yəni, ola bilərdir. Yəni, çeşit-çeşit müxtəlif formatlama növləri var. Düzdür, indi o Word'dədir. Həmçinin bu web saytda da biz bunu işlətmək istəyirik. O zaman bizə verilən etiketlər formatlama etiketlərdir ki, onun vasitəsini yaza bilərik. Bunlardan biri nədir? Bunu sileyim uşaqlar, çox da ehtiyac yoxdur. Mən sizə burada görürsünüz, bir şeylə göstərim uşaqlar. P-nin içində baxın, belə işləmiş. Ümumiyyətlə HTML elementləri nested yazılışı qaydasına uyğundur. Bu nested, yəni iç-içə yazılış qaydasına uyğundur. Biz buna deyirik nested deyirlər. Yəni fərq yoxdur. Bu bütün proqramlaşdırmada bunu görə bilərsiniz. Nested-i görə bilərsiniz. Yəni iç-içəliyi görə bilərsiniz. HTML etiketləri də həmçinin, deyim ki, iç-içə olur. Zaten iç-içəni harda gördük? İç-içəni zaten ilk mərhələdə HTML-in özünü yazanda zaten o iç-içəliyi görmüş olduq da. Yəni, neyinə HTML içərisindən heap body-ni yazdıq,
Heed'in içerisinde title yazdı. Yani body'nin içerisinde başlık etiketler var. P etiketi var. P'nin içinde B etiketi yazılır. Tamam, yani bunlar her zaman içsel bu şekilde yazılabilir. Yazabilirsiniz. Ama dediğim gibi de yani tabii ki her şey her şeyin içinde yazılası diye de bir kaide yoktu. Tabii elementlerini biz az kesmiş ama tabii ki bunun şerhte sonunda yeterince element öğrenecek. Ve bu elementleri size dediğim zaman da zaten diyeceğim. Hansı içinde yazılabilir, hansı içinde yazılmayabilir. Zaten bugün müeyyen şeyleri öğrendik. Düz değil mi? HTML'in içerisinde bir başa gidip H1'i yazmak düzgün değil. Yani siz bunu gidip burada yazmamalısınız veyahut da burada yazmamalısınız, olmaz. Ekrana baksa dediğim gibi yani ekranda siz onu göreceksiniz, görünür. Ama bu yazılış kaydalarına zit. Peki, zit. Ona göre burada olmaz. Hem şimdi dediğim gibi body'nin içinde olan elementler de şu var. Biz o elementleri yazdığımız zaman da yani müeyyen şeyler var ki bir robin'in içinde yazılmamalı. Hatta gelecekliğinde biz React keçtiğimiz zaman eğer o hataya düşsək React hata bırakacak. Necə bir hata? Deyək ki P etiketi keçdi, düzdü. Bir de span keçdi, düzdü mü? Baxın, mənim gəlib spanın içərisində P yazmağa bu yazılış qaydasına zidd dərsində. Çünkü biz gedib inline səviyyə bir elementin içərisində blok səviyyə bir elementi işlətməyə çalışırıq. Hele ki bu spanın içerisinde P ise. Spanın içerisinde birbaşa P'ni yazmak düzgün değil. P'nin içinde span yazabilirsin. Ama dediğim gibi spanın içerisinde P yazmak geti. Zit derece edersin. Yine de görüntüde gidip göreceksin. Görüntü size bir hata vermeyecek. Hiç bir hata vermeyecek. Ama hata vermeyecek o demek değil ki siz yazılış kaydasına revet ediniz. Olmaz. Spanın içerisinde P olmaz. P'nin içerisinde biz div deyilen element geçeceğiz. Olmaz. Div'in içinde P'ni yazabilirsin. P'nin içinde div yazabilirsin. P çünkü paragrafdır. Paragrafın içerisinde senin blokun neyine işine yarayır. Yani bir yazının içerisinde blok niye gösterirsen? Olmaz. Ben. Sonra. Yani bu səhv tıksanız. Belə yazılmak olmaz. Deyim ki, yazdığınız anda... Bəli? Yox, yazılmır. Yani o səhv olmur və dedim ki, ekranı satsam, onu görəcəyiz. Necə ki indi HTML-in içərisində H1 yazdığını gördünüz. Necə bunu da görəcəkdir. Bu əsasən dediyim kimi sizə uşaqlar bunun xətanı verəcək React. O deyəcək ki olmasa P'nin içində div yazmışsan. Yazılış qaydalarına ziddir. Çünki o özü gedir arxada özü krit edir o elementi. Yaxşı və onu krit elədiyi anda deyir ki yox, xəta var. Olmaz. Yaxşı. Belə. Deməli nə dedik? Formatlama elementlərindən danışdıq. Birinci növbədə gəlin keçək i-ni keçək. İ nədir? İ italik sözündən gələndir. Bu ehtimal yəqin ki o İtaliyadakı o əyri binadan gələn sözə görə italik də bilmirəm, amma mən elə gəlir ki yəqin ki oradan bir bina var və ki şəkillərdə görəsiz əyri olur belə. Bir əyri bu ehtimal oradan gələn bir şeydir. Bu nə edir? Bu dedir bizim sözümüzü, yazımızı, baxın bu yeri ona göre baksa yazılır, göz çok hafif bir eğim var yazıda. Yani biz yazıya bu eğimi vermek istəyiriksə, o zaman i etiketinden istifadə edə bilərik. Ve bir şey dediğim şu anda etiketleri keçdikdə bunu istəyəcəm. Təbii yenə də i etiketini bu şəkildə işlədə bilərik. Heç bir problemi yoxdur. Ama mesele burasındadır ki, biz iyi etiketini, bu məqsədini işlədirimi birebir yazanda demək olar ki, %30'dan %70 ehtimaldır ki, %30 ehtimaldan biz iyi etiketini, bu məqsədini işlədirim. %70 ile için işlədirik, %70 ile bu ehtimal yenə deyirəm, biz icon göstermek istəyirik, iconu iyi etiketində yazırıq. Əksərən iyini onu işlədirik. Tamam, okey de formatlaya bilər, ama ihtiyacımız yoxdur bizim. Niye? Çünkü işin içine bilmiyorum, stiller gelecek, biz onu stillerle deneyə bilərik. Yani stillerle onu değişmeliyiz. Məqsəd budur. Belə. Biri oldu, iyi. Ama təbii ki, bu o demek değil, bunu işlətməyik. Çünkü bu vurğu da əslində. Biz və o vurğunu sadəcə özümüz için deyil, ya da bunu görən müştəri için deyil. Biz bunu axtarış motorları için de təyin edirik. Axtarış motorlarına göre i etiketinin bir əhəmiyyəti yoxdur.
əhəmiyyəti yoxdur. İyi etiketin içindəki yəni content ki var, ondan sonra belki de. O contentin bir əhəmiyyəti yoxdur. Ona görə deyirəm, iyi etiketini biz əksərən ikonları göstərmək üçün işlədir. Amma iyidən fərqli olaraq bizim YM deyil, emfasisdən gələn bir şeydir. O da vurğudur, səhv eləmirəmsə bizim dilə vurğu deyə təlcim olunur. Emfasis ki var, bax o da nedir? Yazını italik göstərir. Yazını yenə əyri göstərir. Ancaq bu emfasis qurğusun əhəmiyyətlidir. Yəni deyir ki, sən bu yeri sözünü emfasis elementinin içində yazmışsansa, deməli ümumi kontent içərisində o emin içərisində olan söz açıqlayıcı bir şeydir, ifadədir. Tamam? O zaman deyir, okey, tamam, onda mən o emindəkini də sənə görə web saytda yadımda saxlayarım. Kimsə bu sözü axtarsa, sənin də web saytını orada göstərir. Amma məsələ burasıdır. Təbii ki, bu adam etdir, həmin də ağla gələ bilər. Google-lər emin içində olan kontenti, yəni əhəmiyyətli kimi görürsə, gedim mən bütün kontenti emin içində yazırım, yox. Yəni, Google-lər görə bu spana düşə bilər, spam ola bilər. Deyər ki, bu qədər en məntiqsizdir, yəni bir kontentin içində bu qədər en məntiqsizdir. Və götürən neyini spam atır. Spam atdığında da nə olur? Getdi də, yəni bloklana bilərsin. Ya müvəqqəti, ya daimi. Şimdi belə şeyləri nəzərə almaq lazımdır. Amma deyim ki, emfasis elementi vurğunu ifadə edir. Mətnində o vurğunu ifadə edir ki, əhəmiyyətlidir. Onun içərisindəki kontent nədirsə. İynən emin görünüşü eynidir. Maralarındakı fərq budur. Həmçinin bunlar kimi bir etiket qrupu daha ki var. O da nədir? Biri B-dir. Bu B də bold sözündən gəlir. Yəni qalın, ingilis dilindəki qalın sözündən gələn şeydir ki, onun baş hərfidir. Nədir bu, nə işə yarayır? Yazını qalın göstərmək içindir ki, zaten gelib baxsaq, bu qaranı həmin o B-nin içində yazdığımızsın. Diğer mətnlərə görə görsəz, daha qalın görsən. Və bunun kimi həmçinin bir dənə var, strong dediyimiz bir element ki var. Bu strong elementi də yenə yazını qalın göstərir, amma məsələ burasındadır ki, B-yə görə yenə bu bildirir ki, ifadə edir ki, əhəmiyyətli bir sözdür bizim üçün. Əhəmiyyətli bir sözdür. Mən yenə deyirəm, yəni bunların sayının çoxalmağı o demək deyil, axtarış motorları sizin hər şeyi götürəcək. Təhlükəli bir şeydir. Bunların ona görə də uşaq, necə ki, başlıq etiketlərində mən sizə danışdım. Yəni, bir başlıq etiketi H1-dirsə bir dəfə olmalıdır, H2-dirsə uzağı 2-3 dəfə olmalıdır. Çünki bunların hər birini, dediyim ki, bu axtarış motorları, algoritmaları deyir ki, tamam da yəni bunlar varsa bu başlıqları mən özümdə saxlamalıyım da. Siz bunu nə qədər çox yazmağa çalışsanız, bilin ki, yəni bir müddətdən sonra onlar deyəcək ki, yox olmaz, bu düzgün deyil və düzgün deyil gördüyü anda sizi bloklayacaqlar, tamam? Yəni ona görə onların standartlarına riayət eləmək hər zaman lazımdır, hər zaman. Belə, gedib stronga da baxsaq, baxın, görürsünüz, birə-bir eynidir. Qara da, qadın da, ikisi də biri stonda yazılır, ikisi də qalın göstərilir, amma qalın göstərilməyinə baxmayaraq, bu söz ümumi mətnin içərisində çox əhəmiyyətli bir yer ifadə edir axtarış motorları üçün. İstifadəçi üçün yox, çünki istifadəçi maraqlı deyil, onu stronda yazmışsan, bir də yazmışsan. Maraqlı olan dediyim ki, browserlardır, həmçinin onlarda olan axtarış motorları. Sonra, ki, ən çox işlədilən elementlər əslində, bugün bu formatlamada iş keçirik, ən çox işlədilənlər bunlardır və bunlarla bir yerdə, small dediyimiz bir etiket ki var, bunu da çox işlədirik, olur yəni. Small da neydir? Small, ümumi yazının ölçüsü. Deyək ki, ümumi yazımızın ölçüsü, çox piksel filan kesməmiş ama. Ama şeyden az çok bilirdi, yani zaten böyle tıla işlerdeyse orada pikselleri görmüşüz. Deyelim ki 14 pikseldir, ümumi yazımızın font ölçüsü 14 pikseldir. Eğer biz bir yazının small'ın içerisinde yazırıqsa, o 14 pikselden biraz daha küçük görünür. Deyelim ki 12 piksel olur ya da 10 piksel olur. Biraz küçük olur sanırsa. O tabii ki browser'dan browser'a değişebilir. Yani browser'dan browser'a ölçüler değişebilir. Ama məntiq eynidir yine yani. De. Standart yazıdan biraz daha kiçik kimi göstərmə ki, bunu bir çox yerdə yəni mətnin içərisində də işlədə bilərsiniz və yaxud
elimizde bir dizayn var. Dizayn da deyir ki, her hansı bir yerde tarif görünür. Mesela öyle bir dizaynlar görebilirsiniz. Tarif var ya da mail var. Mail orada da kiçik görünür və boz bir rəngdədir deyək ki. Və yəni o zaman okey, onun small içində yazmaq çox məntiqlidir və dizayn cəhətdən də əslində xoş görünür. Gözə xoş görünür. Yaxşı. Sonra və mark var. Mark etiketi var. Mark etiketi de o markerdan gelen aslında da yani markeri adı bildiğimiz markerdan gelen. Şimdi neyine gelir? Hemen yazılan arka planını işaretleyelim de verelim ki bu şekilde. Mesela Sarı Bey'le orada etmek bütün browser'a dedim. Çok da bakmamışım da. İşlendirir mi? Sualı verebilirsiniz mark. Yani öyle de yok. Ama ha, bir şey de diyeyim. İşlendirir mi? O demek değil. İşletmeyi. Bazen işletmeyi lazım olabilir. Çünki həqiqətən bu Google üçün, yəni metaxtarış motorları üçün əhəmiyyətlidir bu etiketin olmağa əhəmiyyətlidir əslində. Ona görə bəzən markı gedib işlədə bilirlər həqiqətən də. Yəni elə bir yer ola bilir, işlədə bilərsin. Amma çox vaxt, yəni əgər elə bir şeyə ehtiyacı varsa, işarətləmə ehtiyacı varsa, amma əhəmiyyətli deyilsə, yəni o biz üçün sadəcə arxa planını işarətləmək istəyir, göstərmək istəyir. O zaman dediyim kimi, stil önəmi daha mühüm. İndi span dizini atırıq, spanın background folder-ını deyək ki, sarı rəngi verir, qara rəngi verir, qırmızı fərq yoxdur, artıq neyin istəyirsən. Bu şəkildə işlədə bilər. Amma həqiqətən sözü əhəmiyyətli də biz üçün və istəyirik ki, axtarış motorları da onu əhəmiyyətli saysın özü üçün, o zaman da marketisində yaza bilərsiniz. Bu problem yoxdur. Yaxşı. Belə, markdan sonra, misal üçün, gəlin belə bir şey göstərin. Biraz böyük olsun deyəli o. Bizim bir etiket de var, sup deyir. Biz bu adlanır super class'dan gelen bir şeydi de ve super karakterine, super karakterden gelen bir şeydi sərf eləməmsə. Ya da super script. Tamam, bu nədir? Gedib baxsaq, məsəl üçün H2O-nun yazılışında sərf eləməmsə belə yazılır. Daha kimyada 2 yazı yuxarıda mı yazılır? Kimyada tam yazılmasın ama yəni, nə var ortalıqda? Əlimizdəki yazı və yaxud da əlimizdəki simbol nə desə, yazı xəttindən üstə yerləşdirmək. O da əsasən hələrdə işlədə bilər. Ya bu cür yəni, kimyəvi molekulların deyir, yazılışında və yaxud riyaziyyatda üstülərdə bu şəkildə ola bilər, yazılışlar ola bilər. Ki ona o zaman gedib subla yaza bilərsiniz. Və yaxud bəzən ekonomik saytlarına baxsaq, ticarət saytlarına baxsaq, misal üçün deyək ki, qiymət var, qiymətin 10-luqdur da, yəni deyək ki, 10.5 manat. 10.5-i ona görə bir yuxarıda göstərir. Bəzən elə ki, bilmirəm, görmüşsünüz, qarşınıza çıxmayayım. O, bəzən elə dizaynlar da olabilir. O zaman tamam, gedib mən o 10-luq hissəni parçalayıb, sub dediyimiz şeyin içərisində yaza bilərik. Həmçinin subla bir yerdə sub dediyimiz, o da sub klasdan gəlir. Məsələn, bunu aşağıda yazmaq üçün. Kanalını da burada eləyir. Və gedib baxsaq, aşağıda burada artıq həmən bu iki subun içərisindədir. Yazının yazı xəttindən, yəni qısacası, yəni mərkəz sentrə kimi keçir. Lazım yazmışlar burada. Mərkəz sentrinə gəlib baxsaq, həmən o subda olan şey biraz aşağıda olur. Yəni bunları ola çox da belə deyim, dizaynlə belə şeylərə inanmam başımıza çıxdı. Çox nadir hallarda bəlkə, çox nadir hallarda belə bir şey, elə bir yazı forması başımıza çıxa bilər. O zaman sub ya da sub işlədə bilərsiniz. Sonra bir diğeri nədir? Bir diğeri deyək ki, xətt çəkmək demişdim də, düzdür mü? Mətnində xətt çəkmək istəyirik. Əgər elə bir şey ehtiyacınız varsa, o zaman del dediyimiz, o da delete-dən gələn bir şeydir, yəni silmə sözündən gələn bir şeydir ki, baxın, burada gedib kiridiyə baxsaq, o zaman neynir, onun üstündə xətt çəkir. Yəni, bunun nəyini işlədə bilərsiniz? Zatən məntiqi yanaşmaya geçsək. Söz qüvvədən düşüb deyək ki, deyək bir, Azərbaycan dilində bir mətn var. Mən, yəni
hər hansı bir sözdür. Deyək ki, bu söz qüvvədən düşüb, yenilənib, deyir artıq bu söz ifadə edən şey əslində bu prosesimiz. O zaman onun üstünə xətt çəkirik, yəni anlaşın olsun ki, tamam da biz getdik, silindik, istifadəsi onu daha gözəl anlayıb. Dəlin içində yazırıq, daha sonra isə neyinləri əsas sözümüzü də orada bildiririk. Yəni bu cür etiketləri burada işlənə bilərsiniz. Sonra, sonra yerim ağlıma gələn başqaları. Səhv eləmirəmsə belə bir şey olmalıydı. İnsight'dan gələn bir şeydi, hə? İnsight'dan bir şeydi. Ama çox da işlədimdir, uşaqlar prosto ağlıma gəldiydi. Yəni, bu da altından xətt çəkmək üçün bu da. İşlədilirmi? Heç görməmişim. 10 il içərisində bir daha belə görməmişim uşaqlar. Ancaq yəni, şeylərdə baxa bilərsiniz. HTML dokumentasiyalarını başa salan yerdə ins görə bilərsiniz. Hətta o deli belə orada görə bilərsiniz. Yəni, bunu da burada yuxarıda yazdığımız adına bu super klası da o etmanınızı görə biləcəyiniz yer nadir əllərdə oralıdır. Çox da işlədilən etiketlər deyil. Və burada yəni, etiketləri düzdür, mən hamısını keçirmiş olaraq. Bunların hamısını yadda saxlamaya ehtiyac yoxdur. Mən hansınası desəm, hansılar ki, əsasdır, o əsasları həqiqətən yadda saxlamaq lazımdır. Ki, əsas zaten burada demişdir. Başlıq etiketləri bütün əsasdır. Paragraf etiketlərində P-nin özü sonra, P-nin bir yerdə spanı keçmişdir, düzdür mü? Əsaslardan biridir orada. Amma B-R deyil, H-R deyil və yaxud da ki, F-R deyil. Yəni, çox da biz üçün əhəmiyyətli bir şey deyil o etiketlər. Çox da işlətmiyor yaxud da yəni, etiketlər. Yəni, bir HTML dokumentasiyasını istənilən web saytı, fərq yoxdur. Gedib açın, baxın, siz orada etiketləri görməyəcəksiniz. Ancaq harada görə bilərsiniz, onu ancaq görə bilərsiniz. Xəbər saytları, blog çox böyük yazı yazan web saytlar görə bilərsiniz. Yenə deyirəm, onları ama proqramist yazmır. Onları yazan, sadəcə dediyim kimi, təhvil verib həmin saytın, web saytın sahibinə və ona bir editor verib deyək ki, o editorun içərisində yazır və onun xəbəri olmur belə, yəni o etiketlər oradan verir. Yazır, sadəcə olaraq hansısa sözü seçir, bir knokka var, vurur, gedir onu bold edir, vurur, onu gedir italik edir. Ancaq bu. Bu şəkildə olan bir mətində o etiketləri görəcək. Siz o da dediğim kimi, onu şey atmıyor. Yani, programı satmıyor. O, avtomatik gələn şeylərdir onlardan biz. Yaxşı. Sonra. Və bir də, ümumiyyətlə, bütün proqramlaşdırma dillərində bu var. Şərh yazmaq deyirik biz buna. Bu şərh yazmaq nə işə yarayır? Açıqlama verə bilərik. Yəni, deyək ki, bir kod bloku var bizim əlimizdə. Biz bu kod blokunun nə vəzifə yerinə yetirir? Ən azından onun haqqında açıqlama vermək istəyə bilərik. Düzdürmü? Belə bir şey ehtiyac ona bilər. Həmçin bu HTML-in özündə də var bu. Bunun nə yazılış qaydası yenə belədir. Kiçikdir işarəsini qoyuruq. Nida deyirik. Sonra trade də buna. Tre deyirik. Bəndə təbii avtomatik tamamlanma var. Tre deyirik. Tre. İki dəfə mütləq şəkildə yazmalıyıq. Comment ya da şərh. Yəni bizim dilində şərh. Amma bir ingilisində də comment deyirik. Və sonra isə bağlamaq üçün isə bunu yenə tre böyük bir işarəsini qoyuruq. Və o aralıq hissədə artıq şərhimiz nədirsə onu yazırıq. Misal üçün deyək ki, burada başlıq etiketləri yerləşir. Tamam, bir açıqlama yazdıq. Və bu yazdığımız şey vizualda görünmür. Bu sadəcə əsasən proqramistlərə lazım olan bir şeydir ki, yəni orada deyirik ki, hansısa proqramist açanda bilsin ki, bu blokda belə bir şeylər nəsə eləmişdir də bilmir. Deyək ki, e-commerce, yəni ticarət saytını deyək, düzdürmü? Və həmin o ticarət saytında deyək ki, popülyar məhsullar deyilən bir blok yazmışıq və o bloku təyin eləmək istəyirik ki, orada nələrisi işlətmişim, bilmirəm artıq nələrisi işlətmişim. Bir dənə şərh açırıq bu şəkildə, şərhin içərisində bir açıqlama yazırıq, işte bitdi, getdi. Həmin növbəti də və sizdən başqası da gəlib açanda biləcək ki, siz burada belə bir şey etmişsiniz. Tamam. Bu kommentləri bu şəkildə də işlədə bilərik. Dediyim ki, bu browserda gedib baxsaq, yəni bu səhifənin özünə baxsaq, yəni o burada yoxdur. Görmürsünüz biz onu. Yəni ancaq onu gələ gedib bir page source deyəsiniz ki, o həmin source kodundan da onu görə bilərsiniz. Bu qədər, yəni başqa bir yerdə görünmür. Amma kommentləri biz əsasən başqa bir şeydə də işlədirik ki, ən çox, yəni ən azından mənim işlətdiyim. Misalsın, deyək ki, nədir? Baxın, mən istəyirəm ki, bu gördüyünüz burada bu iki dənə var, elementlər, düzdürmü? Yəni, qısaca bu sətirdə yazdığım elementlər istəmirəm ki, görünsün browserda. Sıradan çıxartmaq istəyirəm də, qısacası. Ancaq silmək istəmirəm də, ola bilər ki, bəlkə də mənə deyilir ki, bir həftəlik onu bağla,
bir haftaya onu bağladım. Bir hafta sonra yeniden o kimden istedim haber edeyimde onu hemen istediğini tezden gösterersin. Bu silmeye ihtiyacı yok. Sadece bağlamağa ihtiyacı var. Hemen vaxtı da bizim aslında burada en çok bizim kömürümüzü açadan yer aslında budur. Hemen bu şerh, yani komenti almak burada bizim kömürümüzü açadır. O zaman da ne inirik? Deyelim ki biz bunu blok kilitlemek istemedik. O zaman gəlirik, yani haradan başlayırıqsa, deyək ki, mən buradan başladım. Seçdik buradan, görürsünüz aşağıya gəlir, hər şey aşağıya gəlir, ama mənə indi bu, bura qədər lazım idi. Burada gəldik, bağladıq, vs. Görürsünüz, artık bu etiketlə düşdü şərhə. Şərhə düşdüyü üçün də, browser'da gelib baxsaq, artık həmən etiketləri nə olacaq? Biz görməyəcək. Gelib baxsaq, gördünüz, onunla gitti. Onu haşı yoxlan yaratırsınız, gitti. Browser'da görülmür. Source code'da qalmır. Əsasən, ki yenə deyirəm, ən çox da mənim ən çox commitləri fərqi yoxdur. HTML-də olsun ya da başqa bir proqramlaşdırma dilindəki commitlər olsun. Əksər işlətmək yolu budur. Yəni çox da açıqlama yazmır. Həmçinin açıqlama yazmaq əslində HTML üçün tamam çox da deyil əslində, amma hətta HTML CSS üçün çox da əhəmiyyətlidir, yaza bilərsiniz. Amma deyək ki, şimdi JavaScript öyrəndik, düzdürmü? Sizə JavaScript-də bir yerdə şərh yazmışsa, ən azı bir şərh fərqi yoxdur. Bu aslında çok da yaxşı bir hal değil. Niye? Çünkü sen kodda şərhə ihtiyaç duyduğun anda deməli sizin kod biz buna refaktor deyirik və buna ne deyirlər? Yeniden baxmaqda, yani kısacası koda yeniden baxmaq diye anlayabilirsin bunu. Kod o yeniden baxışa ihtiyaç duyur. Çünkü sen şərhə ihtiyaç durmuşsun. Hissetmişsin de orada. Çünkü sen şərh olmamış kodunun özünü anlayırsan yazdığın kodu. Ne sen anlayırsan nə də koda sabah mən gəlib baxsam, demək olar ki, mən anlamıyorum. Şərhə ehtiyacı var. Və şərhə ehtiyacı olan istənilən kod parçası o refaktora getməlidir. Ki gələcəkdə siz biraz daha dərinə geçsəz, refaktorun anlayışlarına geçsəz, refaktorun anlayışlarında birinci qaydası odur. Zaten. Kod şərhə ehtiyacı duyursa, demək sən orada hansısa qaydanı pozmursan, dilin hansısa qaydasını pozmursan. Ya adlandırmada ola bilər, yəni funksiya deyək də biz buna bir özelliği var deyək. Özelliğe bir ad vermişsiniz. Ama özelliğe verdiyiniz ad yanlış, çok yanlışdır. Anlaşılmır. Ola bilər. O zaman şərh yazmışsınız ki, mən burada bunu edirəm, bu işi icra edirəm. Və yaxud da deyək ki, həmən funksiyada 20-30, yəni o funksiyanın, yəni o həmən kod parçasının görməmən olduğu vəzifələri də ona gördürməyə çalışmışsınız da, yəni lazımından, həddindən artıq iş gördürürsünüz. Həddindən artıq iş gördürdüyünüz üçün yenə də məcbur olmuşsan, şərh yazmırsan ki, da yəni kod fikirləşin 300-400 sətirdədir. Şərh yazmırsan ki, mən burada bunu, burada bunu, burada bunu etmişəm. Dedim ki, bunu yazdığınız anda kodunuz deməli sizin xətalıdır. Bir mənalı. Dedim ki, komitlər əsərən işlədir belə şeylərdə. Bir kod parçasını kilitləmək, şərh almaq, funksiyonu alınır, yəni itirmək qısacası, açılamaya ihtiyac yoxdur. Funksiyonu alınır, itirmək, amma silməmək də, yəni dediğim kimi də müəyyən müddətdən sonra, çünki açma ehtimalım var, baxma ehtimalım var o koda, bilmirəm artıq həlləsin. Amma bu cür yerlərdə siz şərh almanı işlədə bilərsiniz. Belə, bu da oldu biz üçün HTML, commit ya da şərh blokları da deyə bilərik. Sonra, görək biləsə bugün, son bir dənə də keçək. Bugünün etiketləri bəsdir uşaqlar. Burası da hansını keçim? Bir şey də keçməmişdim əvvəl deyim. Bəq o etiket yazılış qaydalarını deyəndə demişdim də açılışı və qapanış etiketlərinin yazılan yerləri var idi. İndi baxın uşaqlar. Nədir? H1-i açmış. Düzdür. H1-i açdıqdan sonra, yəni burada nəyə nədir? H1-i bağladı və kontentin yazdı. Düzdür mü? İndi dedim ki, ne ola bilər ki, H1-in içərisində başqa bir etiket işlətmişsiniz. Misalsın, span-ı işlətmişsiniz H1-in içərisində və bu sözü burada yazmışsınız. Bu şəkildə yaza bilərsiniz. İndi baxın, məsələ burasındadır ki, əgər H1-i siz burada açmışsınızsa, span bunun kontentidirsə, tamam, span onun kontenti ola bilər, etiket bir etiketin kontenti ola bilər. Span bunun kontentidirsə, bu span etiketi, H1-dən kənarda olmaz, yəni bunu burada bağlamaq olmaz. Yəni, etiketlərin açılışının sırası olduğu kimi, qapanışının da sırası var. Yəni, burada baxırsaq, zaten alıcı göz belə bunu bizə göstərir. H1-i açmışıq, sonra span açmışıq. Onda məntiqi ardıcılığa görə,
Span'ın kapanışı gelmedi. Sonra H1'in kapanışı gelmedi. Siz burada şimdi götürüp de H1'i bağlayıp sonra da Span'ı bağlasanız hatalıdır. Bakın mentasiyel bir başa hatalıdır ve bu ihtimalin yenildiğim şeyde pozuntulara, körlüklere ve pozuntulara yol atsa bilər. Kiçik kod istediklerinde bu hataya çoxmak bir şey bilir. Olur. Kiçik kod parçalarında uzağa burada 30 sətir var. Bunu gelip tapmak da sattı, həll etmək də sattı. Ancak dediğim gibi, siz böyle kod parçalarından gelip işlediğiniz zaman bundan olabilir 200 sətir, 300 sətir, 1000 sətir, 1000 lira. Artık o 200-300 veya 1000 sətirli işlediğinizde sizin bu xətanı yazmanız, yani gidip çox aktarışı vermenizə səbəb olacaq. Ona göre her zaman yazdığımız zaman, biz de zaten extensionlar avtomatik özellikle açır bağlı, açır bağlı verdi ya, yani ben de görsünüz mü? Yazarım yazdığımda da kapanış etiketini düz yazır. Xətaya hələ mənə düşməyəcəksiniz, amma hər ehtimala qarşı bunu nəzərdən keçirtmək lazımdır ki, yadda saxlayın. Sırası var. Yəni, H1-in kontenti isə span bu şəkildə deyil. Mütləq şəkildə. Belə mi? İşləyir, amma yenə deyirəm. Ama indi bir şey değil. Bak, xata da çıxmıyor. Yani heç bir yerde xata çıxmıyor. Mesela bu cür xatalar biz bu Google Developer Tool adlanır. Burada gördüyünüz buralara. Google Developer Tool adlanır ki, onu da necə açırıq, onu da göstereyim. Onun için gelirsiniz, Mişkanın sağ düyməsinə klikliyirsiniz. Fərqli şəkillərdə açılışlar var da. Mişkanın sağ düyməsinə klikliyirsiniz. Aşağıda Inspect yazır. Yani inspektə gələrək bu hissəni aça bilərsiniz. Ən asan, ən yadda qalan variant da budur. Bunun vasitəsilə burada pəncərələrindən də bir iki dənəsini deyim. Əvvəli bilməyiniz bunlar siz üçün bəsidir. Biri elements deyil. Bu elements də özü pəncərəyə baxsız iki yerə bölünür. Bir elementlərin olduğu pəncərə və bir də bu da görsən styles yazır. Style'ın olduğu pəncərə ki onları sonradan bizə lazım olacaq. İndi yox. Yəni, hansı elementin üstündür? Deyək ki, bu saat body'nin üstündür, düzdür mü? Body. Saat üstünə gəldiyimiz anda ümumi body'ni görsünür, burada seçir. Yəni, elementləri həm görə bilərik orada. Həmçinin elementi, hansı elementi seçiriksə, o seçdiyi elementin hansı stilləri varsa, biz o stilləri de burada bu şəkildə görə bilərik. Bu, əsasən, bunun üçün işləyirik. Və bir də, bir deyə bilmə olduğunuz, biz indi çox da bilməyiniz əhəmiyyət yoxdur, amma yəni. Bir de konsoldur ki, sizi de kodunuzda her hansı bir xəta olsa ki, bu HTML xətasını söhbət getirmir burada. Sizin JavaScript xətasını söhbət edir. Yəni bir xətanız olsa, o zaman o xətaları görmək için biz gəlirik konsola daxil oluruq. Burada nə xətalar varsa, nə info ola bilər, ya xəta deyil, sadəcə info. İnfo məlumatları da, ya da warning deyil, fərqi yoxdur. Bu xətaları yəni burada göstərir. Biz oradan anlayırıq ki, artıq necə, hansı xətaları yol açmışıq. Amma HTML xətaları dedim ki, orada görsənmir zaten. Elə bir şey olmuyor. Ama dedim bu yazılış xəta, bu xətalıdır. Peki. Bu şəkildə eləmək lazım uşaqlar. Yaxşı mı? Və düzdür, burada əslində mən burada çox da şey eləməmişəm. Alt-alta falan yazmışam. Çox da ehtiyac da yoxdur əslində. Yəni alt-alta dediyim şey nədir? Keçən dərsdə yəni bu şəkildə yazmağa burada ehtiyac yoxdur. Yəni bunu bu şəkildə yaza bilərsiz. Ancaq indi biz keçəcəyik blok səviyyələri falan keçdiyiniz, divi keçdiyiniz zaman onu sizə keçəndə, amma yəni iyerarxiyasının əslində baxsa sizin iyerarxiyaya alazıqda uyğun gelir. Yəni, görsünüz, eşitirmek ən soldadır. Hid ilə body bir tab içindədir. Hidin isimdəki title hidin bir tab içindədir. Düzdür mü? Həmsinin bunlara da baxsaq, baxın. Bir tab body içindədir. P-nin elementi, kontenti bir tab içindədir. Yəni, o bir tab hər zaman bırakmak lazımdır ki, kod baxan kimi anlayanlar, kodu anlayanlar. Niye ne deyirəm? Biz 20 sətirdik hal-hazırda. 100, 200, 300, 500 kodda, yəni buna riayet eləməsəz, bir elementin bitiş etiketini demək olar ki, tapa bilməyəcəksiniz. Silə-silə, axırda deyəcəksiniz ki, yox, daha sonra da o da çox nadir hallarda. Eğer başlayıb 6-da bitəcəksə 500-də, gəl tapın da onu. Taban deyəcəksiniz. Ona fikir verin, aşağı.
Ben nöbeti son bir etiketi de size deyeyim. Anchor etiketi. Bu ne işe yarıyor şu anlar? Çeşit linkler yaratmak istediği web sitede. Çeşit. Yani bir sayfadan başka sayfaya veya huttaki bir saytdan başka bir web sayfaya, düzdür mü? Yani orada linkler vardı zaten, klikliyle çeşit edildi, düzdür mü? Eğer biz bu çeşit linklerini yaratmak istiyoruz, o zaman bu Anchor etiketi, yani A etiketi, kısaca sonra A oradan gelir, A etiketinden istifade ederler. Elementlerin yazılışında ne demiştim? Bir elementler ve onların atributları da var tabii ki. A atributun A elementine has, sırf ona ait olan. Tabii hedefin başkaları da var ama hedefi A'ya ait bu. A'ya ait bir atribut var. Bu atribut href atributudur. Bu href atributunun içerisinde biz hara yönlendirme yaparmak istiyoruz, yani hara vermek istiyoruz. Diyelim ki bir HTML'de başka HTML'de bunu yönlendirebiliriz, düz değil mi? Diyelim ki misal sana. Gel burada HTML yarada. Aynı ben istiyorum ki hemen bu indeksi HTML'den keçid edeyim home HTML. O zaman ne indirin? Gelerek bu hürefin içerisinde home.html yazırı. Bu oldu. İndi atributunla yazılış kaydasını size deyəcəm. Bütün atributlar demeyeyim de ama seriyyətini bu şekilde yazırıq. Daha sonra ise content'in yazırıq. Deyək ki home page. Ve gidip baxsaq. Orada yazmışdı. Parisiyaya baxsaq şu anda. Hal-hazırda orada diğerlerine sayılır olarak dursun. Bir hem renk, mavi renk dedi. Ve çizik linki orada yerleştirdim. Ve ben gelip ona klikləsəm. Bak bu saat keçdi. Görsün home HTML'e keçid elədi. Yani bu hemen bu keçid linkleri de uşaqlar iki cür olur. Adlandırmaları var bunların təbii ki. Bir, yani bu hissedir, bu dəyərlərinə söhbət edir. İki dəyər alabilir. Biz bunlara deyirik ya absolute URL'lər deyirik ya da related URL'lər deyirik. Yani absolute URL'lər əsasən biz yani daxili keçidlər yaradır orada. Yani bu sadəsində bu indeksdən home HTML'ə keçmək daxili keçiddir. Yani bizim sistemə aid olan keçiddir, serverə aid olan keçiddir. Biz bunlara deyirik absolute URL. Bu şəkildə home HTML yaxud gələcəkdə indi fərqli maketlərə görə yazılışa keçdiyim zaman deyək sadə slash home deyə bir şey görə dəyişdi. Bunlar hamısı absolute URL sayılır. Və bir də relative URL ki var. Bu relative URL isə, yəni biz buna şey deyə bilərik, external, yəni kənara çıxış deyə bilərik. External URL-lər, yəni misal üçün, bizim web saytdan Facebook'a keçid. Yəni, ola bilər ki, Facebook bizim məhsuldur. Deyək ki, e-ticari web saytımızdır. E-ticari saytıdır. O e-ticari saytının Facebook'da səhifəsi də var. İndi mən linki yerləşdirmişəm orada. Göstərirəm ki, mən bizim Facebook səhifəmizdə var. Keçid edə bilərsən, orada bizi izləyə bilərsən. Düzdür. Yəni, həmən vaxtıda nə edirik? Gəlirik. Kənar saytı burada təyin edirik. Yəni, hərfində artıq gedirik, yazırıq ki, təbii hamısını yazmayacağım. Facebook.com Məsələn. Deyək ki, mən artıq buna kliklədiyi də təbii xəta verəcək birbaşa link yazmadığım üçün, amma yəni Facebook'a keçid edir. Tamam, yani HTTP falan yazmadım ona göre. Hatta can yazar için sonra size atacağım zaten bunu. Birden başınız karşıya. Yani tam linki yazmak lazım burada çünkü. Tamam, o zaman kesit eləsən yapacağız. Yani keçdi Facebook. Kısacası. Yani kaydım. Bu ise ne oldu? Dediğim gibi relative URL'ler sayılır burada. Tabi bu absolut ya da relative URL'ler sadece anchor linkler için değil. Şimdi biz şekillerimizle keçəcəyik, videolarla keçəcəyik və yaxud da stil fayllarımızı ya da ki JavaScript fayllarımızı da import edəcəyik ya da embed edəcəyik və həmin dokumentasiya. Onlar da yenə yəni bu, ümumiyyətlə bu iki anlayışı yadda saxlayın, yəni absolute URL və yaxud da ki relative URL ala bilərlər, dəyərləri bu ola bilər. Yaxşı. Belə. Bu da oldu bizim nəyimiz? Anchor linklərimiz. Və anchor linklərində bir şey yadda saxlayın inşallah. Yəni bunu nəzərə yetirin. Əgər biz həmən linkə ilk dəfə açdıq.
ziyaret edememiş, yani kesip edememiş, etmemişse mavi rengi görmüyordu. Aslında biz ona kliklediğimiz andan sonra görürsünüz, rengi biraz bir kesip edildi, sehrai rengi kesip edildi. Yani bunu yatta saklayın, çünkü geleceğinde özünü dizayn vermek istediğiniz zaman da işte mantıken bu şeyleri vermen olacaksınız. Diye ki, o linke kesip etmişse, o linkin rengi olan ya arka plan rengi değişik bir şey koyacak. Yani istifadesi anlasın ki, buna keçid ettin. Yani bunu anlaşılır hale getirmek lazım. Yaşmış abi. Böyle. Bakır bu. Necə? Yok yok. Değişti çünkü browserların özünün default değerleri var. Yani farkı yok. Hansı elementi yazırsa yazın. Yani orada browserın mütləq şekilde default değeri var. Yani misal üçün, mən altdan xətt də verilmişim. Bu yazılarda altdan xətt yoxdur. Ama bunda altdan xətt. Çünkü bunun default olarak stiline bilib baxsa, text transformunun underlined deyilən bir özelliği buna verilir. Decoration'in onu transformları. Ha, gelib bura baxsaq uşağım. Text decoration underline. Bir stil var orada. O da browser tərəfindən verilendir və bütün browserlarda birə-bir eyni. Text decoration underline. Biz gələcəyə təbii ki, bizim elə bir şey ehtiyacımız yoxdursa, stildə biz onu sıfırlamalıyıq. Browserın verdiyi bir şeydir. Bu da atributların yazılışından da danışaq uşaqlar. Sonra mövzu bitir. Atributlar iki cür yazıla bilər. Bu ilkin yazılışdır. Ümumiyyətlə, fərq yoxdur. HTML, yəni elementin özünə aid olan atribut fərq yoxdur. Elementdə bir atribut yazılıqsa, mütləq şəkildə o atributlar yerləşməlidir. Açılış etiketinde. Yani siz gelip bu kapanış etiketinde atribut yazabilmez. Yani siz gelip bu hrefi, yani bu atributu burada veya da burada fərqi yoktu. Zaten yazsam hatanı görürsün, hata verir de. Olmaz. Yani bak ben sen gelip bu href atributunu kapanış etiketinde yazabilmez. Mütləq şekilde atributlar yerleşmelidir açılış etiketinin içerisinde. Etiketin adından sonra tabii ki. Yani siz gelip bunu burada da yazabilmez. Olmaz. Yani etiketin adı gelmelidir. Etiketin adından sonra artık atributu yazabilirsiniz. Ve birden çok atribut da aynı anda yazılabilir. Nimin onlara veririm uşaqlar. Misal üçün bunun alt deyilən səhv eləmirəmsə, yoxsa title idi birden onu yazabilirim. Hə, title. Title adında atribut da yazabilirim. Misal üçün nədir bu homepage deyim ya. Gelsin üstüne orada bir kutuda homepage yazdı. O title onu bize orada getirir. Yani birden bir atribut yazabileceğimiz kimi birden çok atributu da yazabiliriz arda arda. Ve, ama atributların sırası yok. Yani böyle değil de. Title hrefden sonra gelersel diye bir şart yok. Yani title evvelde hrefi sonra yazabilirsiniz. Yani bunların yerinin çok da ehemmiyeti yok. Tamam. Ama mutlak çeşitli bir açılış etiketin içinde yazılmalı. Ve atributlar yazıldığı zaman birinci atributun adı nədirsə, ki bu standart olarak var, özünüzdən atributu yazmamalısınız. Yəni, ref'in yerine başka bir şey yazamıyorsunuz. Ref atributun adı, daha sonra bərabərliyi, bərabərdən sonra isə iki dırnaq işarəsi açılır. Heç dırnaq da açılır əksən, amma standart olur ki, iki dırnaq işarəsi açılır. İki dırnaq işarəsi içərisində onun dəyəri. Misal üçün, deyək ki, ref'dir, ref'in bu saat dəyəri 15 dırnaq. Yani title atributudur, beraberdir, homepage sözü, title'ın neydi, değeridir. Atributun birinci yazılışı kaydasıdır. Ama bazı atributlar var ki, onların çok da değer vermeye ihtiyacı yoktur. Değer verə də bilirsiniz de, düz. Ama değer vermeye ihtiyacı yoktur. Biz dersinin bu yazdığım atributu nümunə olarak göstereyim. Bunu A'da yazmak məntiqsizdir. Disable deyilən misal üçün bir atribut var. Bu aya ait olan atribut deyilir. Yani aya sadece disabled verin. Disabled nedir? Yani deyək ki açıqlaması sənə gedim bunu. Nümunəni göstərin. Yazdığıma çox da baxmayın. Bu nədir? Sadəcə disabled'ın əhəmiyyətini sizə göstərmək istəyirəm. Baxın, burada bir input var. İstifadəçidən məlumat almaq istədiyimiz bir şeydir. Ama bu saat ben buna ne kadar kliklemek istedim, klikleyə bilmirəm. Bu disable'ı yığışdırsam, gelip baksam, baxın. Bu saat bunu klikleyirəm de bir şey de yazabilirim. Düzdür.
Ancaq dediyim kimi, mən gəlib ona disabled verdiyim anda bu getdi. Yəni mən ona heç artıq heç bir şey eləyə bilmirəm. Yəni disabled atributunun vəzifəsi budur. Sadəcə olaraq yəni dəyər almadığını göstərmək üçün sizə bunu göstərirəm. Yəni bu şəkildə dəyər almaya da bilər. Dəyər verə bilərsiniz ona. Necə verə bilərsiniz? Yəni bu disabled dəyər almır, o demək deyil. Dəyəri yoxdur. Var əslində də. Yəni bu şəkildə səhv eləmirəmsə ya disabled yazırdı, ya true yazırdı. O qədər elə işlətmişəm artıq yadımda deyil də. True yazırmış. Görüm disabled yazsa tutulur. Tuturmuş. Ya true ya da disabled, yəni ya da bir fərqi yoxdur. Yəni bu şəkildə verə bilərsiniz, amma dediyim kimi qətiyyən ehtiyac yoxdur. Yəni bir element disabled olunacaqsa, yəni sadəcə ged ona bu disabled-ı ver, bitsin. Yaxşı mı? Tarih yedir. Ama bunu yaddan çıxın, yani sadece etiketten yazılış kaydası göstermeyesi istedim. Neyse sualınız var mı şu anda bu mümkün dərsdə, hər hansı bir şey var mı? Yani bir çetinliyiniz var mı? Anlaşıldı mısı? Neyse sualınız olsa, ümumiyyətlik bende yoktur. Mən deyersin. Evde de çalışın burada ne yazmışamsa, yani çok tapşırı ben arzı da vermek istemiyorum. Tapşırı belki tez de yoktur. Çünkü yazılası bir şey yoktur lazım. Çünkü etiket sahibi tez geçmemişiz. Ama ben ümumiyyətlə de etiketler keçeyim. Etiketlere keçtikten sonra saytlar verirəm sizə, dizayn olmayacaq, sadəcə olaraq kontenti götürəcəksiniz. Gördüyünüz görüntünü keçdiyiniz HTML elementlərinə görə yazıb mənə gətirərsiniz ki, yəni bunu bu şəkildə yazmışam. Dizaynla kənar alıb, yəni çox yaxşı şey olmalıdır.